Prezident İlham Əliyevin sədrliyi ilə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirilib. Bugün biz ilin yekunlarını müzakirə edəcəyik. 2021-ci ildə görüləcək işlər haqqında danışacağıq. Keçən ilin və nəinki keçən ilin son 30 ilin əsas yekunu torpaqlarımızın işğaldan azad olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad etdi, düşmənə sarsıdıcı zərbələr endirdi, Ermənistanı məğlub etdi. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub, kapitulyasiya aktına imza atıb, təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bunu biz hərbi yollarla həll etdik. Baxmayaraq ki, uzun illər ərzində beynəlxalq vasitəçilər, demək olar ki, bütün aparıcı beynəlxalq təşkilatlar bizə deyirdilər ki, münaqişənin hərbi həlli yoxdur. Biz də deyirdik ki, əgər belədirsə, onda münaqişə sülh yolu ilə həll olunsun. Biz də bunun tərəfdarıyıq. Və müharibə dövründə dəfələrlə mən Azərbaycan xalqına müraciət edərək və xarici kütləvi informasiya vasitələrinə müsahibələr verərək deyirdim ki, Ermənistan tərəfi bizə tarix versin, nə vaxt bizim torpaqlarımızdan onlar öz silahlı qüvvələrini geri çəkirlər və biz dayanırıq. Əks təqdirdə axıra qədər gedəcəyik və bunu etdik. Beləliklə, bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi. Azərbaycan dövlətinin gücünü nümayiş etdirdi. Göstərdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərqi yoxdur. Mən dəfələrlə demişdim ki, əgər sülh yolu ilə bu məsələ öz həlli tapmasa, hərbi yolla biz bu məsələni həll edəcəyik. Və belə də oldu. Hərbi yolla, ondan sonra siyasi yolla məsələ həll olundu və tarixi ədalət bərpa edildi. Mən son illər ərzində ölkəmizin hər tərəfli inkişafını dilə gətirərək deyirdim ki, bugün müstəqil Azərbaycan dövləti öz ən şanlı dövrünü yaşayır. Çünki tarixdə bu qədər heç vaxt Azərbaycan güclü olmamışdır. Və bu güc həm siyasi gücdür, iqtisadi gücdür, xalq iqtidar birliyidir, hərbi gücdür və bizim regionda oynadığımız müsbət roldur. Və bu gücdən istifadə edərək biz qarşımızda duran əsas vəzifəni şərəflə yerinə yetirdik. 44 gün ərzində Ermənistan ordusu darmadağın edildi. Demək olar ki, Ermənistan ordusu yoxdur və müharibədən sonra müşahidə olunan mənzərə onu göstərir ki, bugün Ermənistan silahlı qüvvələri faktiki olaraq tam dağıdılıb. Ermənistan məğlub edilib və 44 gün ərzində biz istədiyimizə nail ola bilmişik. Hərbi yollarla Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonlarını, keçmiş Xadrut rayonunu, Xocavənd rayonunun böyük hissəsini, Suqovuşan qəsəbəsini, Murov, Dağ silsiləsini və Şuşa şəhərini hərbi yollarla azad etdik. Bütövlükdə 300-dən çox yaşayış məntəqəsi hərbi yollarla işğaldan azad edildi və bunun nəticəsində Ermənistan faktiki olaraq diz çökərək məcbur olub noyabrın 10-da kapitulyasiya aktına imza atdı.
və beləliklə Ağdam, Laçın və Kəlbəcər rayonları bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı. Bu qələbə tarixdə əbədi qalacaq. Bu qələbə bütün dünyaya sübut etdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Bir də bunu qeyd etmək istəyirəm. Mən demişdim ki, heç vaxt tarixi Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılmayacaq. Mən demişdim ki, heç vaxt Dağlı Qarabağa müstəqillik verilməyəcək. Mən demişdim ki, Azərbaycan xalqı bu vəziyyətlə heç vaxt barışmayacaq. Demişdim ki, istənilən yolla biz bu məsələni həll edəcəyik və etdik. Bütün təzyiqlərə, təhdidlərə baxmayaraq. Baxmayaraq ki, dünyada kifayət qədər güclü olan erməni lobbisi var. Dünyada bir çox aparıcı dövlətlər Ermənistanı dəstəkləyir və müharibə dövründə biz bunu açıq-aşkar görürdük və bəzi ölkələr bunu gizlədə bilmirdilər. Və bu dəstək Ermənistana nə verdi? Heç nə. Bizim gücümüz, iradəmiz qarşısında bu dəstək sıfıra bərabər oldu. Hər kəs gördü ki, bizi heç kim və heç nə dayandıra bilməz. Və mən deyəndə ki, biz axıra qədər gedəcəyik, sözümə əməl etdim. O vaxt dayandıq ki, Ermənistan öz alçaldıcı məğlubiyyətini etiraf etdi, diz çökdü, ağ bayraq qaldırdı, təslim oldu. Hesab edirəm ki, Ermənistan üçün bu tarixi dərs olacaq. Onlar bir də Azərbaycan xalqının böyüklüyünü gördülər. Baxmayaraq ki, bütün işğal edilmiş torpaqlarda vandalizm aktları törədildi. Bizim bütün tarixi abidələrimiz, məscidlərimiz dağıdıldı və ya təhkir edildi. Bütün yaşayış binalarımız dağıdıldı. Ağdam, Füzuli şəhərləri yoxdur. Kətlər yoxdur. Cəbrayıl, Qubadlı, Zəngilan şəhərlərində tək-tük bina qalıb. Orada da Ermənistan hərbçiləri yerləşmişdir. Kəlbəcər və Laçın rayonlarında daha çox qanunsuz məskunlaşma aparılmışdır. Ancaq Ermənistana o rayonlardan çıxmaq üçün vaxt verildiyi müddət ərzində onlar oranı da dağıtmışlar. Bütün dünyaya öz vəhşiliyini göstərmişlər. Evləri yandırıb, meşələri kəsib, qırıb, yandırıb, vandalizm aktları törətmişlər. Bütün dünyanın gözü qarşısında və bütün dünya gördü ki, kiminlə biz üz-üzə idik və bu vəhşilik, bu qəddarlıq, bəlkə də tarixdə bunun analoğu yoxdur. Heç ikinci dünya müharibəsində işğalçı qüvvələr bu qədər qəddarlıq törətməmişlər. Onlar hesab edirdilər ki, biz bu bölgələrə qayıtmayacaq, amma biz qayıtmışıq və qayıdırıq və bugün böyük qayıdış haqqında danışacağıq. Biz tarixi ədaləti bərpa etdik, biz bütün dünyaya gücümüzü göstərdik, göstərdik ki, heç kim bizim iradəmizin qabağında dura bilməz. Eyni zamanda məsuliyyət göstərdik, eyni zamanda ədalət göstərdik. Ermənistan ərazisinə girmədik. Baxmayaraq ki, Ermənistan ərazisindən bizə qarşı namərd atəşlə törədilən cinayət, hərbi cinayət nəticəsində onlarla mülki şəxs həlak oldu. Şəhərlərimiz bombalandı. Biz Ermənistan ərazisinə keçmədik. Biz beynəlxalq hüquqə hörmətimizi göstərdik. Baxmayaraq ki, mənfur düşmən üçün heç bir mənəvi çərçivə yoxdur. Heç bir mənəvi dəyər yoxdur. Amma mən demişdim ki, biz onlar kimi özümüzü apara bilmərik. Biz azərbaycanlıyıq. Biz özümüzə hörmət edən xalqıq. Biz döyüş meydanında düşməni çöktürdük. Döyüş meydanında düşmənə elə dərs verdik ki, bugünə qədər bu dərsdən onlar özlərinə gələ bilmirlər. Və bugün
Ermənistanı bürümüş böhran onların işğalçılıq siyasətinin nəticəsidir. Gərək sülh yolu ilə çıxaydılar bizim torpaqlarımızdan. Biz onlara şans vermişdik. Gərək öz xoşu ilə çıxaydılar bizim torpaqlarımızdan. Amma bunun tamamilə əksini biz görürdük. Qanunsuz məskunlaşma, şəhərlərimizin adlarının dəyişdirilməsi, Azərbaycan tarixi, mədəni, dini irsinin silinməsi və əfsuslar olsun ki, bəzi beynəlxalq təşkilatlar və şirkətlər onlara bu sahədə yardım etmişdilər. Bizim torpaqlarımızda qanunsuz biznes fəaliyyəti göstərilmişdir. Bu barədə də bugün danışacağıq. Artıq müvafiq göstərişlər verildi. O şirkətlər məsuliyyətə cəlb olunacaq. Onlar bunu bilsinlər və gözləsinlər bu günü. Ora müxtəlif ölkələrin parlamentlərinin nümayəndələri gedirdi. İndi görüm necə gedir ora. Bir heyət getmişdi Fransadan. Fransa parlament üzvləri. Əfsuslar olsun ki, sülh məramlı qüvvələr onlara bu icazəni vermişdilər. Halbuki biz sülh məramlı qüvvələr qarşısında məsələ qoymuşduq ki, bizim icazəmiz olmadan heç bir xarici vətəndaş Dağlı Qarabağa gedə bilməz. Amma bunun nəticəsində Fransa səfiri bizim Xarici İşlər Nazirliyinə çağırıldı, nota verildi, biz səssiz qalmayacağıq. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib, sən orada nə işin var? Müxaribə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təxribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. İndi münasibətlərin normallaşdırılması istiqamətində addımlar atılır. Və Rusiya tərəfi öz vasitəçilik imkanlarını tərəflərə təqdim edir. Və bu yaxınlarda Ermənistana və Azərbaycana səfər etmiş Rusiya hökumət nümayəndələrindən ibarət heyət əsasən bu mövzular haqqında söhbətlər aparmışdır. Yaxşı, əgər münasibətlər normallaşacaqsa, o zaman belə təhribat xarakterli dırnaq arası səfərlərə nə ehtiyac var? Nəyi göstərmək istəyirlər? Yenə mi bizi qıcıqlandırmaq istəyirlər? Unutmasınlar ki, onlara çox baha başa gəldi bu tipli addımlar. Ona görə bütün səfərlərə son qoyulmalıdır. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu, bu ərazini Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki, ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Yəni, birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində sülh məramlı qüvvələr, onların orada funksiyası var. Noyabrın 10-da bu funksiya təsbit edildi. Baxmayaraq ki, onlar orada indi humanitar işlərlə məşğuldur. Halbuki, noyabrın 10-da imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna, necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın.
Ona göre biz imkan verdik. İndi yüklerin büyük hissesi Azerbaycan üzerinden gelir oraya. Biz imkan verdik. Berdiye gider, demir yoluyla gelir. Ondan sonra maşınlarla Dağlı Qarabağ'a aparılır. Yaxşı, biz imkan vermeye de bilerdik. Ermənistan 30 il bizim suyumuzu kesip, 100 bin hektar torpağı susuz koyup, baxmayaraq ki, həm sərsəng, həm su qovşan, su ambarları, o vaxt Ulonda Heydər Əliyevin təşəbbüsüylə və onun fəaliyyəti nəticəsində inşa edilmişdir. Bizim suyumuzu kəsmişdi. Amma mən yenə də deyirəm, biz onların səviyyəsinə heç vaxt düşməməliyik. Və bugün Dağlı Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır. Və mən demişəm ki, onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. Ona görə bu imkanları biz verdik, yoxsa Laçın dəhlizi ilə ora yük daşımaq çox çətin məsələdir. Biz digər addımlar attıq ki, humanitar işlər orada geçsin. Yenə də deyirəm, noyabrın 10-unda imzalanmış sənəddə bu yoxdur. Amma biz imkan veririk. Yenə də bu bizim ürəyimizin nə qədər geniş olmasını göstərir. Və hesab edirəm ki, gələcək fəaliyyət üçün noyabrın 10-unda imzalanmış bəyanat əsas olmalıdır. Bu bəyanatdan başqa, hər hansı bir başqa sənəd imzalanmayıb. Eyni zamanda biz imkan verdik ki, bizim ərazimizdən keçən yollardan və azad edilmiş torpaqlardan söhbət gedir. Qubadlı rayonundan keçən yoldan erməni vətəndaşları istifadə etsinlər. Bunu gərək onlar qiymətləndirsin, yoxsa yox. Bu bizim torpağımızdır. Başa düşürük ki, yol oradan keçib, Sovet vaxtında o sərhədlərin o qədər də böyük əhəmiyyəti yox idi. Ondan sonra orada yaşayan erməni əhalisi bəlkə də bilməyib ki, bu Azərbaycan ərazisidir. Çünki kim onlara deyə bilərdi ki, bu Azərbaycan ərazisidir? Onlar hesab ediblər ki, bu Ermənistan ərazisidir. Sonra biləndə ki, bu Azərbaycan ərazisidir və Azərbaycan sərhədçiləri ora gəlib yerləşiblər. Əlbəttə ki, onlar stres keçiriblər. Amma yenə də mən göstəriş vermişdim ki, bir adamın burnu qanamamalıdır. Onlara başa salın ki, bu bizim yerimizdir, bizim torpağımızdır, çıxsınlar, geçsinlər. Vaxt verdi onlara və Ermənistan tərəfi bizdən xahiş eləmişdi ki, xahiş edirik, yanvarın ikisinə qədər vaxt verin. Biz də vaxt verdik, vaxt verməyə bilərdik. Mən orada bir hərbi dəstə göndərə bilərdim və görüm nə günə düşərdilər onlar. Elədikmi bunu? Yox, amma onlar eləyərdilər. Onlar bizə Kəlbəcəri işğal edəndə vaxt vermədilər. Ayaq yalın bizim vətəndaşlar Umurov aşırımından, Ömər aşırımından oradan çıxdılar. Bir çoxları da yolda donub həlak oldular. Onlar bizə vaxt verdilər. Onlar mülki əhaliyə qarşı soyqırım törətmişlər. Xocalı soyqırımı, digər hərbi cinayətlər. Biz isə bizim ərazimizdə, azad edilmiş ərazilərdə diversiyayla məşğul olanları əsir götürdük, məhv eləmədik. Dedim ki, əsir götürün. Da müxaribə başa çatıb, da qan tökmək lazım deyil. Yenə də bizim humanist mahiyyətimizi göstərir. Bu, bizim ərazimizdə yerləşib və oradan çıxmaq istəməyən bir qüvvədir. Və bizə qarşı təhribatlar törədi, hərbi təhribatlar və bunun nəticəsində hərbçilərimiz həlak olub. Biz isə yenə humanistlik göstərmişik, onları əsir götürmüşük. Amma onlar hərbi əsir sayıla bilməz. Onlar terroristdir, diversantdır, müxaribə qutarıb. Və onlar Xocabənd rayonuna Ermənistandan, Ermənistanın Şirak vilayətindən noyabrın 26-sından sonra gəlmişdilər. Bunu hər kəs bilsin. Nə üçün gəlmişdilər? Kim onları göndərib? Müxaribə qutarıb ayın 10-unda. Bəyanat imzalanıb.
Kim göndərir onları ora? Əgər Ermənistan rəhbərliyi bu qanunsuz silahlı birləşmələrə nəzarət edə bilmirsə, bu onların problemidir. Ona görə burada heç kim bizi itham edə bilməz. Mən bir də demək istəyirəm ki, biz bir çox hallarda humanistlik göstərmişik və Ermənistan tərəfi bunu qiymətləndirməlidir. Və bunun müqabilində Ermənistan Xarici İşlər Nazirinin bizim torpağımızda gəlməsi qəbul edilməzdir. Artıq mən demişəm, ümid edirəm ki, onlar düzgün nəticə çıxaracaqlar. Çıxarmasalar, onların böyük problemləri olacaq və yenə də peşman olacaqlar. Beləliklə, müharibə başa çatdı, biz istədiyimizə nail olduq və indi artıq quruculuq dövrü başlayır. Bu barədə də biz bugün danışacağıq. Amma bundan əvvəl 2020-ci ildə baş vermiş başqa hadisələr haqqında demək istərdim. 2020-ci ilin fevral ayında ölkəmizdə parlament seçkiləri keçirilmişdir. Parlament seçkiləri demokratiya istiqamətində atılmış növbəti ciddi addım idi. Parlamentin rəhbər orqanları yeniləşdi, yeni insanlar rəhbərliyə gəldi. İlk dəfə olaraq parlamentin sədr müavini müxalifət partiyasının nümayəndəsi seçildi. Eyni zamanda ilk dəfə olaraq parlament komitələrinə sədr və mavin vəzifələrinə müxalifət nümayəndələri seçildi. Bu, yeni siyasi mədəniyyətin təzahürüdür və bu, bütün siyasi qüvvələr arasındakı əməkdaşlığa yönəlmiş ciddi bir addımdır. Əlbəttə ki, ölkəmizin demokratik inkişafı baxımından bunun çox böyük əhəmiyyəti var. Parlament çox partiyalı parlamentdir və bu siyasi sistemimizin gücləndirilməsi istiqamətində çox önəmli addım sayılmalıdır. Eyni zamanda keçən il partiyaların böyük əksəriyyəti bizim təşəbbüsümüzə müsbət cavab verərək siyasi diyaloqa qoşuldular. Deyə bilərəm ki, hal-hazırda bu diyaloqda bütün siyasi qüvvələr iştirak edir. İştirak etməyənlərə siyasi qüvvə deyə bilmərəm. Çünki iştirak etməyən dəstə xain satqın ünsürlərdən ibarətdir. Siyasi diyaloq müharibədən əvvəl başlamışdır və müharibə dövründə daha da güclənmişdir. Müharibə dövründə bir antimilli qruplaşma istisna olmaqla mən antimilli şuranı nəzərdə tuturam. Bütün digər siyasi partiyalar və birliklər bir mənalı olaraq bizim haqq işimizə öz dəstəyini verdi. Antimilli şura isə öz xain satqın missiyasını müharibə dövründə də icra edib, düşmənin dərmanından su töküb, ordumuza qarşı çirkin kampaniya aparıb, ordumuzu ləkələmək istiqamətində növbəti təhribat xarakterli addımlar atıbdır. Onlardan başqa nə gözləmək olar? Əgər bu antimilli şuranın liderləri vaxtı ilə Paşinyanı bizə nümunə kimi göstərirlər. Deyirlər ki, baxın, Paşinyan demokratdır, Paşinyan novatordur, Paşinyan təmiz adamdır. Onların sözüdür bu. İndi soruşun erməni xalqından, onlar nə fikirləşirlər bu novator demokratdan? Onları birləşdirən, əlbəttə ki, hər iki, necə deyərlər, nümayəndənin vaxtında torpaqların əldən getməsidir. Azərbaycan Xalq Cəbhəsi və bugün antimilli şurada cəmləşən onun qalıqları faktiki olaraq 1-ci Qarabağ müharibəsi dövründə fərarilik etmişlər. Bu tarixi biz unutmamışıq. Gənc nəsil də bilməlidir. Müharibə gedə-gedə
prezident öz vəzifəsini tərk edib gedib dağ kəndində oturub. Müharibə gedir, insanlar ölür, torpaqlar əldən gedir. Ölkənin prezidenti, ali başkomandanı qaçır. Gedir Naxçıvan Muxtar Respublikasının dağ kəndində oturur. Bu fərarilik deyil, nədir? İndi bu antimilli şurada rəhbərlik edənlər haradaydı müharibə dövründə? Qaçıb gizlənmişdilər. İndi də qaçıb gizlənir, biri Amerikada oturub, oradan mühazirələr oxuyur və düşmənin dərmanına su tökür. Onu kim malləşdirir? Kim onunla istiqamət verir? Biz bilirik. Buradakılara kim istiqamət verir? Həmən qüvvələr. Erməni pərəst qüvvələr müharibə dövründə bizə qarşı çirkin əməllərdə iştirak edənlər bizim qələbəmizi əlimizdən almaq istəyənlər, ermənilərə dəstək verənlər Antimilli Şuranın havadarlarıdır. Və onlar fəraridirlər, satqındılar, haindilər. Xalq da bunu bilməlidir və gənc nəsil də bilməlidir. Və bəzi hallarda bu biabırçı tarix haqqında kifayət qədər məlumat verilmir gənc nəsilə. Bu, orta məktəblərdə, ali məktəblərdə dərsliklərə salınmalıdır. Bu, qara səhifə dərsliklərə salınmalıdır. Şuşanı, Laçını, Xocalını, Kəlbəcəri satanlar, fərarilik edənlər, torpaqlarımızın itirilməsinə imkan yaradanlar, Şuşanı satanlar, bugünə qədər orada-burada sülənir Şuşanı satan satqın. Onlar bəla gətirdilər, faciə gətirdilər. Günahsız insanların həlak olmasına şərait yaratdılar. İnsanları müdafiə etmədilər. Xalq cəbhəsi, müsavat hakimiyyəti. Qaçdı, gizləndi, təslim oldu, biabır oldu. Ondan sonra 30 il ərzində elə bil ki, bunlar deyil bu torpaqları satan. Elə bil ki, bunlar deyil bu döyüş meydanından qaçan. Bunlar deyil müharibə dövründə Gəncəni bombalayan Azərbaycan əskərini əsir götürən. Bunlardır. Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır. Amma təbii ki, bunlar istisna olmaqla bugün ölkəmizdə çox ciddi və fəal siyasi dialoq gedir. Bir məsələni də mən qeyd etmək istərdim. Mənə bir neçə ay bundan əvvəl məlumat verildi ki, bəzi partiyalar qeydiyyatdan keçməyiblər. Mənim üçün bu sözün düzü yenilik idi, mən bilmirdim. Mənə heç kim məlumat verməmişdir ki, belə hallar var. Ona görə mən dərhal göstəriş verdim ki, bu məsələ öz həlli tapmalıdır və indi siyasi partiyaların qeydiyyat məsələsi öz həllini tapır. Və hətta bir də demək istəyirəm ki, müharibədən əvvəl artıq ölkəmizdə yeni bir siyasi iqlim yaranmışdır, müsbət iqlim. Çünki bizim hamımızın, bütün vətənpərvər qüvvələrin bir amalı var idi torpaqlarımızın işğaldan azad edilməsi. Buna da biz, Azərbaycan iqtidarı nail oldu. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək, erməni faşizminin baş qaldırılmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə ilə və indiki reallıqlarla bağlı məlumat çatdırmaq, o cümlədən dağıdılmış ərazilər haqqında bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzdülər, o qurumlar çərçivəsində bu məlumat verilməlidir. Yəni, bu gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır və əlbəttə ki, ölkə daxilində demokratikləşmə proseslərinə müsbət təsir etmək, partiyalar arası diyaloqu möhkəmləndirmək, əlbəttə ki, çatışmamazlıqlar haqqında məsələ qaldırmaq və normal, sağlam rəqabət aparmaq. Bunu istəyirik biz. Və biz öz niyyətimizi ortaya qoymuşuq və şadam ki, bütün siyasi qüvvələr bu təşəbbüsə qoşulubdur.
Kadr islahatları aparılıb, Nazirlər Kabinetində rəhbərlik dəyişdirildi, Prezident Administrasiyasında rəhbərlik dəyişdirildi, Nazirliklərdə, yerli icra orqanlarında. Bu da cəmiyyətdə çox müsbət qarşılanmışdır və biz bunun müsbət nəticələrini, bu kadr dəyişikliyi müsbət nəticələrini görürük. Korrupsiya, rüşvətxorluğa qarşı mübarizə daha ciddi aparılmağa başlamışdır. O da hesab edirəm ki, sırf kadr islahatları ilə bağlı olan məsələdir. Bürokratiya tərəfindən deməli, xoşa gəlməz hallar ört-basdır edilirdi və düzgün məlumat bəzi hallarda mənə çatdırılmırdı. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə aparan qurumlar kifayət qədər ciddi mübarizə aparmırdılar. Bəzi hallarda cinayətlərə göz yumurdular. Bunlar həqiqətdir və kadr islahatları artıq buna da son qoyub. Çünki heç kim cinayət törətmiş insan vəzifəsindən asılı olmayaraq heç kim məsuliyyətdən boyun qaçıra bilməz. Heç kim qanundan üstün deyil, heç kim üçün heç bir xüsusi status yoxdur, heç bir imtiyaz yoxdur. Bunu hər kəs bilməlidir və hesab edirəm ki, 2020-ci ilin hadisələri göstərir ki, hər kəs bunu artıq bilir. Koronavirus, əlbəttə ki, çox böyük sınaq idi bütün dünya üçün və hesab edirəm ki, Azərbaycan bu sınaqdan şərəflə çıxır, vəziyyət tam nəzarətdədir. Operativ tədbirlər nəticəsində yeni xəstəxanalar, laboratoriyalar alındı, həkimlər səfərbər olundu, həkimlərin, koronavirus xəstələrinə qulluq edən həkimlərin maaşları artırıldı, 3-5 misli maaş alırlar. Çox böyük sosial paket təqdim edildi. Bir neçə milyard manat dəyərində sosial paket koronavirusdan əziyyət çəkən insanlara yardım kimi göstərildi. O cümlədən qeyri-formal məşğulluqla məşğul olan insanlara və işsiz vətəndaşlara. Və bugün biz peyvəndi gözləyirik. Ümid edirik ki, bu ay ərzində peyvənd Azərbaycana gətiriləcək. Hər halda bütün kontraktlar imzalandı və peyvəndin bir qədər gec gətirilməsi bizdən asılı deyil. Və ondan sonra kütləvi qaydada insanlar bu peyvənddən istifadə edərək bu xəstəlikdən artıq bizim canımızı qurtaracaq. 2020-ci ildə iqtisadi sahədə baxmayaraq ki, bütün ölkələr üçün bu ağır il olub, amma Azərbaycan digər ölkələrə nisbətən daha az itkilərlə bu vəziyyətdən çıxıb. Bizim iqtisadiyyatımız haradasa 4%-dən bir qədər çox azalıb. Hesab edirəm ki, bu yaxşı göstəricidir. Amma eyni zamanda onu da bildirməliyəm ki, qeyri-neft sənayemiz 11%-dən çox artıb. Nəyin hesabına? Məhz şahiləndirmə hesabına. Ona görə ki, sənayeləşmə siyasəti düzgün aparılır. Neftin hasilatı bizdə azalır. Eyni zamanda APEC Plus razılaşmaya görə də biz özümüzdə azaltmışıq. Neftin qiyməti aşağı düşüb. Və əgər bu neft amili olmasaydı, bizim iqtisadiyyatımız bəlkə də daha az düşər. Amma qeyri-neft sənayinin 11%-dən çox artması bu real iqtisadiyyatın, qeyri-neft iqtisadiyyatın inkişafı deməkdir. Kənd təsərrüfatı 2% artıbdır və daha da çox artacaq. Çünki indi azad edilmiş torpaqlarda mən göstəriş vermişəm, indi payızlıq əkini aparılır, bu barədə danışacağıq. Orta əmək haqqı və orta pensiya haradasa 13-14% artıbdır. Neft fondunun vəsaiti azalmayıb, artıb. Bu da bəlkə də təəccüblüdür bir çoxları üçün. Çox yox, haradasa 0.5%, amma artıb. Deməli, biz öz valyuta ehtiyatlarımızı qoruya bilmişik. Baxmayaraq ki, milyardlarla manat
biz koronavirusla mübarizəyə yönəltmişik, müharibə aparmışıq və digər xərclər olubdur. Müavinətlər, sosial paket və bu yaxınlarda qəbul edilmiş qərarlar əsasında şəhid ailələrinin müavinəti 300 manatdan 500 manata qaldırılıb. Yəni bütün bunlar böyük maliyyə yüküdür. Amma dövlətin dayanıqlığı, ölkəmizin uğurlu siyasəti bunun nəticəsində biz buna nail ola bilmişik. İlin sonunda da dekabrın 31-də daha bir şad xəbər gəldi. Cənub qaz dəhlizi tam istismara verilmişdir. Onun son segmenti olan TAP istismara verildi. Azərbaycan qazı artıq Avropa məkanındadır. Tarixdə ilk dəfə olaraq və bu bizim tarixi nailiyyətimizdir. Çünki Cənub qaz dəhlizinin təşəbbüskarı da bizik. Əsas maliyyə yükünü də biz öz üzərimizə götürmüşük. Və bir çox ölkələri birləşdirən bu layihə gələcəkdə bu ölkələr və digər Avrasiya ölkələri arasında yeni əməkdaşlıq formatının təməlini qoyur. Bu əməkdaşlıq formatı bugün artıq özünü nəqliyyat sektorunda göstərir, ticarət sektorunda göstərir, ondan sonra digər sektorlarda göstərəcək. Biz Avrasiyanın enerji xəritəsini yenidən tərtib etdik. 3500 kilometr məsafəsi olan, bir-birinə bağlı olan 3 qaz kəmərini inşa etdik. Şahdəniz 2 layihəsini istismara verdik və artıq Avropa istehlakçıları Azərbaycan qazını alırlar. Onlar üçün bu faydalıdır, bizim üçün. Və eyni zamanda digər layihələrdə uğurlu işlər aparılıb və əminəm ki, bu layihələrin işlənməsi bizə əlavə dividendlər gətirəcək, həm iqtisadi, həm siyasi. Və vaxtından əvvəl nəsə demək istəmirəm, amma eyni zamanda yaxın günlərdə enerji sahəsində yeni gözəl hadisələrin şahidi biz olacağıq və vaxt gələndə bu barədə də məlumat veriləcək və yeni layihə bizim potensialımızı böyük dərəcədə gücləndirəcəkdir. Və giriş sözümün sonunda beynəlxalq qurumların Azərbaycanda gedən işlərə verdikləri qiymətə də toxunmaq istərdim. Dünya Bankı Doing Business hesabatında yəqin ki, vətəndaşlar bəlkə xatırlayır ki, bir neçə ölkə haqqında məlumatlar qeyri-dəqiq idi və Dünya Bankı bir neçə ay bundan əvvəl bildirmişdi ki, bu ölkələrin reytinglərinə yenidən baxılacaq. O cümlədən Azərbaycan da bu siyahıdaydı və beləliklə yenidən baxıldı və bizim reytingimiz artırıldı. Çünki ondan əvvəl düzgün hesablanmamışdır. Bilmirəm hansı səbəblərə görə, o başqa məsələdir. Amma yeni reyting əsasında Doing Business proqramında, Dünya Bankının proqramında 190 ölkə arasında Azərbaycan 28-ci yerdədir. Bizim işimizə ağızlarını büzən, iqtisadiyyatdan başı çıxmayan tiplər üçün, ünsürlər üçün, bax budur əsas. Dünya Bankı bunu deyir. Biznes iqlimi, investisiya iqlimi, aparılan islahatlar Dünya Bankı tərəfindən qeyd edilir. Və bundan da əlavə Azərbaycan 10 ən islahatçı ölkə sırasına daxil edilmişdir. Ona görə deyirəm, dırnaq arası, qondarma iqtisadiyyatçılar, xaricdə və burada banlayan dırnaq arası iqtisadiyyatçılar, açın gözünüzü, baxın və dilinizi qoyun qarnınıza, yoxsa yerindən duran bizə dərs deyəcək. İqtisadiyyat düzgün aparılmır, elədir, belədir. Gedin, oxuyun, əgər oxuya bilirsinizsə. Davos
Ümumdünya İktisadi Forumun hesabatının bəzi parametrelerini qeyd etmək istərdim. Deməli, əhalinin elektrik təchizatı səviyyəsi dünya miqyasında Azərbaycan ikinci yerdədir. İkinci yerdədir dünya miqyasında. Hökumətin dəyişməyə cavabdehliyi, yəni ki, islahatçı obrazı əmsalına görə Azərbaycan 5-ci yerdədir dünya miqyasında. Hökumətin uzun müddətli strategiyası Azərbaycan 10-cu yerdədir. Hökumətin siyasi sabitliyi təmin etməsi Azərbaycan 11-ci yerdədir. İnfrastruktur layihələri ilə bağlı dəmir yolu xidmətlərinin səmərəliyi 11, hava yolları xidmətlərinin səmərəliyi 12, avtomobil yollarının keyfiyyəti 24-27-ci yerlərdəyik və inkişaf etməkdə olan ölkələr arasında bu deməli hesabat hesablama 74 ölkə arasında aparılmışdır. İnklüziv inkişaf indeksi üzrə Azərbaycan 3-cü yerdədir. Bax, bu dünyanın aparıcı və deyə bilərəm ki, ən nüfuzlu beynəlxalq qurumu olan Dünya Bankı və dünyanın bir nömrəli forumu olan Davos Ümumdünya İqtisadi Forumunun hesabatının nəticələridir. Ona görə bir də demək istəyirəm ki, biz düzgün yoldayıq və bütün çətinliklərə baxmayaraq, işğala baxmayaraq, 1 milyon qaçqının olmasına baxmayaraq, bax, bu nailiyyətləri biz əldə etmişik. Ona görə indiki dövrdə ki, torpaqlar azad edilib və indi böyük qayıdış başlanmalıdır, böyük inkişaf prosesləri başlanmalıdır. Əlbəttə ki, biz bütün bu işləri daha da fəal, daha da məqsədyönlü şəkildə aparmalıyıq ki, Azərbaycanın imkanlarını genişləndirək və ölkəmizin inkişaf dinamikasını artıraq. İndi isə keçək bu il görüləcək işlərin müzakirəsinə. İlk növbədə istərdim ki, operativ qərargahın məlumatını dinləyim. Operativ qərargah mənim göstərişimlə yaradılıb və artıq fəal işləyir. Bir çox tapşırlar verilib və operativ qərargahın rəhbəri bəzi məlumatlar versin. Biz daim təmasdayıq, amma istərdim ki, vətəndaşlar da bunu işitsinlər. Buyurun. Çox sağ olun, mətənəm, cənab prezident söz verdiyinizə görə. Cənab prezident, verilən suala keçməmişdən əlavə icazə verin. Hökumətin bəzi üzvləri bugün iclasda iştirak edir. Bütün hökumətin üzvləri adından böyük qələbəmizin haqqında danışaq. 44 gün ərzində müharibə apararaq tək cəbhədə yox və silahlı qüvvələrin Ali Baş Komandanı olaraq rəhbərlik edərək bizim silahlı qüvvələrimizə onunla bərabər diplomatik informasiya məkanında bütün dünyanın gözü Azərbaycandaydı və bütün dünya görürdü ki, qələbənin bir ünvanı var. Azərbaycan əskəri, Azərbaycan zabiti və qəhrəman Azərbaycan əskəri və zabiti və onun sərkərdəsi Ali Baş Komandanısınız. Cənab Prezident, iki kəlmə də demək istəyirəm. Bu illər, bu qələbə bir günün, bir saatin və bir ilin qələbəsidir. İlk gündən sizin yanınızda köməkçi kimi işləyərək, mən bunu digər həmkarlarımla bərabər görmüşəm. Bu qələbə bu illər ərzində hər gün, hər saat sizin fəaliyyətinizin ən əsas prioriteti idi. Cənab Prezident, siz çox qələbələr qazanmışsınız, Azərbaycan xalqı və dünya bunu bilir. Bu diplomatik qələbələr olub, bu humanitar sahədə qələbələr olub, bizim idman sahəsində və digər kifayət qədər çox qələbələr olub. Ancaq bu 44 günün vətən torpaqlarının azad olunması bütün dünya Azərbaycanlıların ən
müqəddəs arzusunu Çin olmağı və yerinə yetirilməsi sizin şəxsi qələbənizlə bərabər Azərbaycan xalqının daima qeyd etdiyi və tarixdə böyük hərflərlə yazılan qələbədir. Cənab Prezident, bu hamının sözləridir, bütün xalq bunu bilir və bütün xalq bununla yaşayır. İcazə verildiyi suala cavab vermək istərdim. Bütün dünyanı bürüyən COVID-la əlaqədar, COVID xəstəliyi ilə əlaqədar sizin tapşırığınızla və sərəncamınızla 27 fevral tarixindən operativ qərargah yaradılmışdır və fevral ayından başlayaraq bu xəstəliklə mübarizə bir neçə mərhələlər keçmişdir. Daima ümumiyyətlə Ümumdünya Səhiyyə Təşkilatının, bizim həkimlərinin və qonşu ölkələrin praktikalarına və aparılan protokollara uyğun olaraq biz də öz fəaliyyətimizi sizin və çox hörmətli birinci vitse-prezident Mehriban xanımın birbaşa tövsiyələri və tapşırığı ilə bu istiqamətdə işlərimizi qurmuşduq. Bütün imkanlar mobilizə olmuşdur. İnsani resurslar, potensiallar, maliyyə resursları və inzibati resurslar. Bu istiqamətdə bir neçə dəfə il ərzində müşavirələr sizin rəhbərimiz altında keçirilmişdir və bu müşavirələrdə görülmüş işlər barədə məlumatlar verilmişdir. Cənab Prezident, bu istiqamət təbii olaraq bütün dünyanın bu xəstəliyi, pandemiya hazırlığı aşağı səviyyədə olduğu kimi biz də lazımı dərəcədə bu xəstəliyə konkret hazır deyildik. Ancaq qısa müddətdə dediyim kimi rəhbərliyimizlə lazım olan çox operativ tədbirlər nəticəsində istər laboratoriyaların sayı, istər o zamanda ilk zamanlarda lazım olan lavazimat, maskaların defisitindən başlayaraq dərmanların, süni tənəffüs aparatların, ekmo aparatların və digər lazım olan bütün lavazimatların, dərmanların və şəraitlərin gətirilməsi və təmin olunması icra olunmuşdur. Qısa müddət ərzində spesifik bu xəstəliklə mübarizə üçün lazım olan modul tipli xəstəxanalar və mövcud xəstəxanaların formatı dəyişərək, o cümlədən konkret olaraq reanimasiyaların şəraiti dəyişərək bu xəstəliklə mübarizəyə cəlb olunmuşdur. Vətəncan Prezident, il ərzində bir neçə dəfə karantin şərtləri dəyişilmişdir. Biz ümumi karantin rejimindən sərtləşmiş karantin rejiminə keçmişik. Təbii olaraq bu hallar həm iqtisadiyyatda məhdudiyyətlər gətirilmişdir, həm sosial sferada insanların məhdudiyyətlərindən çıxmaq davranışlarında və s. Ancaq hamı bilirdi və insanların reaksiyasından da bəlli olurdu ki, Azərbaycanda aparılan protokollar və operativ qərargahın sizin rəhbərliyinizlə aparılan işlər uğurludur. Bunu rəqəmlərlə də göstərmək olar. Cənab Prezident, bəzi hallarda bir neçə rəqəmi demək istəyirəm ki, COVID-lə əlaqədə bayaq siz bizim büdcəmizdən və maliyyə imkanlarımızdan dediniz. COVID-lə mübarizəyə birbaşa olaraq sırf sahəsinə 644 milyon manata qədər vəsait verilmişdir. O cümlədən demək istəyirəm ki, bu ölçüdə büdcədə hələlik birbaşa 261 milyon manat nəzərdə tutulub, əlavə olaraq lazım olan ehtiyatlar var. Nəzərə alsaq ki, çox işləri biz 2020-ci ildə icra etmişik. Mən bu xəstəxanaların, mobil tipli xəstəxanaların və digər deyirəm, əlavələrə imkan ehtiyac yoxdur. Cənab Prezident, siz dediniz, bütün mənbələr, dəstək maliyyə imkanları da nəzərə alaraq haradasa toplam 2.5 milyard manatdan artıq dəstək iqtisadiyyata görülmüşdür. Xüsusi işsiz və müvəqqəti iş yerini itirmiş şəxslərə biz 4 dəfə 190 manat məvacib vermişik. Bu da toplam olaraq 450 milyon manat vəsait deməkdir. Cənab Prezident, sizin koronavirusla əlaqədə vətəndaşlarımıza müraciəti əsasında COVID-lə əlaqədə
xüsusi fond ayrılmışdı və o fonda da 114 milyondan artıq vəsait yığılmışdı. Bu işlərlə bərabər, Cənab Prezident, siz də dediniz, peyvəndlə əlaqədə xarici ölkələrdən gələn həkimlər cəlb edilmişdir. Vətənim, Cənab Prezident, təbii olaraq dünya bu xəstəliklə mübarizə aparır. Biz bu dəqiqə yanvar ayının 18-inə qədər sərtləşdirilmiş karantin rejimindəyik. Ümumi karantin rejimi yanvar ayının 31-inə qədər aparılır. Ciddi nəzarət var və bu istiqamətdə hesab edirik. Siz demiş deyən kimi ki, peyvənd Azərbaycana gətiriləndən sonra bu xəstəliklə mübarizəyə qarşısını almaq üçün xeyli yumşalmalar olacaq. Mətəlam Cənab Prezident, bununla bərabər bu müharibə ilə əlaqədar siz digər tapşırıqlar da vermişsiniz, icazəvizlə o barədə də mən açıqlama verərdim. Təbii olaraq 27 sentyabr tarixdən başlayaraq erməni silahlı qüvvələrimin Azərbaycana təcavüzü nəticəsində erməni silahlı qüvvələri döyüş meydanında Azərbaycanın silahlı qüvvələ tab gətirməyən vaxtı öz düşmənçiliyini mülki əhali üstündə bizim şəhər və rayon və kəndlərimizə zərbələr yetirməklə öz vəziyyətini, öz şəxsiyyətini göstərdi. Möhtərəm Cənab Prezident, bizim bu təcavüz nəticəsində bizim mülki əhaliyə, dövlət əmlakinə, infrastrukturumuza, sahibkarlarımıza çox ciddi zərərlər vurulmuşdur. Bu zərərlərin qarşılanması, qiymətləndirilməsi və bunu gələcəkdə kompensasiya edərək bağlamaq istiqamətində sizin 6 noyabr tarixli sərəncamınız olmuşdur. Sərəncamınızla siz dövlət komissiyası yaratdınız və dövlət komissiyasına müvafiq konkret tapşırıqlar verdiniz. Bir neçə sərəncamın icrası ilə dövlət komissiyasının gördüyü işlərdən əlaqədar qısa məlumatlar vermək istəyərdim. Mühtərəm Cənab Prezident, verilən tapşırıqların icrası ilə əlaqədar dərhal iqtisadiyyat, maliyyə, fövqəladə hallar, kənd təsərrüfatı, şəhər salma və arxitektura komitəsi, Respublika prokurorluğu, asan xidməti və yerli icra hakimiyyəti orqanlarının nümayəndələrindən ibarət 11 şəhər və rayonda 13 işçi qruplar yaradılmışdır. İşçi qruplara mərkəzi orqanlarının nazirlər və komitələrin mavinləri səviyyəsində rəhbəri edir. Ümumiyyətlə, qiymətləndirmə ilə əlaqədar 200-dən çox məsul şəxs bu işlərlə məşğul olmuşdur. Nəticə etibarı ilə, Cənab Prezident, ötən müddət ərzində zərər çəkmiş vətəndaşlarının özlərinin iştirakı ilə 10.300-dən artıq obyekt baxılmış və qiymətləndirmə aparılmışdır. Qiymətləndirilmədən sonra müvafiq aqlaşdırma aparılmışdır və təqdim olmuşdur. Ən çox zərər çəkmiş bizim Tərtər rayonunda dəymiş ziyan ilkin proqnozda dəfələrlə çox olduğunu nəzərə alaraq orada işlər indi də davam etdirilir. Yaxın zamanlarda, yaxın günlərdə bu işlər axıra çatdırılacaqdır. Cənab Prezident, toplanmış materiallarda əsasən dağılmış və qazalı vəziyyətə düşmüş, o cümlədən ziyan dəymiş əmlakın bərpa dəyəri əsasında nəqliyyat vasitələri, kənd təsərrüfatı texnikası və digər daşınmaz əmlak isə orta bazar qiyməti prinsipinə uyğun olaraq qiymətləndirilmişdir. Bu qiymətləndirilmələr bugünkü gün 63.6 milyon manat həcmində qiymətləndirilir. Cənab Prezident, bununla bərabər bu vətəndaşların əmlakı ilə bərabər dövlət əmlakına da ciddi zərərlər dəymişdir. Belə ki, dövlət əsasən yol infrastrukturumuza, elektrik, rabitə, poçt, qaz xətlərinə, su xətlərinə və digər infrastruktur obyektlərinə dəymiş ziyanlar toplam olaraq hardasa 27.6 milyon manat dəyərləndirilir. Toplam olaraq, Cənab Prezident, bugünkü qiymətləndirmə 291 milyon
manat hesablaması göstərir. Bir neçə rəqəmi demək istəyirəm, cənab prezident. Dağıdılmış və qəzalı evlərin sayı 264 idi. Bu tam dağıdılmış. O cümlədən 10 çox mənzilli binalar Gəncə şəhərində. Ümumi fərdi yaşayış evlərinin sayı 9294-dür. 440 sahibkar obyekti, 227 nəqliyyat vasitəsi, 18 dağıldılmış digər obyektlər, məktəblər və digər sosial obyektlər və 518 kənd təsərrüfatı obyektlər olmuşdur. Möhtərəm cənab prezident, sizin bu proses gedə-gedə və 2 ay vaxt müddət vermişsiniz komissiyaya, əhaliyə dəymiş, tamamilə dağıdılmış və zərər çəkmiş binalarda yaşayan əhalinin şəxsi əşyalarına dəymiş ziyanı dərhal ödənməklə əlaqədar 14 dekabr tarixində sizin sərəncamınız olmuşdur və sərəncama uyğun olaraq siz 9 milyon 100 min manat vəsait ayırmışsınız və o vəsaitin qəzalı vəziyyətdə düşmüş yaşayış evlərdə dəymiş ziyanla əlaqədar hər ailəyə 6 min, hər ailə üzvünə 1500 manat və digər ziyan dəymiş ailələrə 1000 manat vəsait ayrılması tapşırığı vermişdir. Bu halla əlaqədar bu kontingent siyahıya alınıb, bu da 6143 ailədir. Bu proses bank vasitəsilə konkret ailə üzvlərinə plastik kartlar açılmaqla yerli icra hakimiyyəti və maliyyə strukturları nəzarəti altında icra olunur. Dünənki günə 25% icra olunub. Söz verilir ki, qısa müddətdə bir həftə ərzində bu proses başa çatdırılacaq. Möhtərəm cənab prezident, sərəncamda digər tapşırıqlar da verib, siz də çıxışınızda dediniz və daima bu barədə dediniz, Xarici İşlər Nazirliyi vasitəsilə bu dəymiş ziyan qiymətləndirilir və aparılan işlər beynəlxalq təşkilatlara və xarici nümayəndələrə də çatdırılır. Bu məsələlərin və bu aparılan qiymətləndirilmələrin şəffaf olmağı üçün asan xidmət vasitəsilə vahid elektron bazada açılıb, asanda o işlər gedir və cənab prezident daima mətbuata bu barədə ictimaiyyətə məlumatlar verilir. Bu 9 mindən çox ev ki, bu evlərə ziyan dəyib, əlbəttə bu evlərin bərpası bizim əsas vəzifələrimizdən biri olmalıdır. İndi işlər başlanıb, indi siz də qeyd etdiyiniz itirilmiş əmlakın bərpası, vətəndaşlara vəsaitin verilməsi, bütün bunları həll eləmişik və əlbəttə ki, evlərin tikintisində və bərpasında biz fəal iştirak edirik və çalışmalıyıq ki, qısa müddət ərzində bu məsələ də öz həllini tapsın. Eyni zamanda çox mənzilli evlərin yenidən tikilməsi üçün vəsait ayrılmışdır və hesablayın, əgər əlavə vəsait lazım olacaqsa, nə qədər lazımsa, o qədər də biz bu vəsaiti ayırmalıyıq. Gəncə şəhərində dağıdılmış ballistik raketlərlə Ermənistan tərəfindən dağıdılmış və bunun nəticəsində bir çox insanın həlak olması faktı bir daha erməni vəhşiliyini bütün dünyaya göstərib və bu evlər yenidən tikilməlidir. Amma hesab edirəm ki, həmin yerlərdə yox, həmin yerlər xatirə komplekslərinə çevrilməlidir. Və hesab edirəm ki, artıq orada təmizləmə işlərinə də biz start verməliyik. Çünki bir müddət o yerlər dağılmış vəziyyətdə qalmışdır ki, xarici jurnalistlər, eyni zamanda diplomatik missiyaların nümayəndələri gedib orada öz gözləri ilə erməni vəhşiliyini görsünlər və demək olar ki, bütün aparıcı, dünyanın aparıcı kütləvi informasiya vasitələri bu dəhşətli görüntüləri öz video reportajlarında əks etdirmişdilər. İndi isə Gəncə şəhərində çox mənzilli dağılmış evlərin, deməli, ərazilərində təmizlik işlərinə start verilməlidir.
yerli icra orqanlarına köməkli göstərin və layihələr hazırlayın. O xatirə kompleksi həmən yerlərdə olmalıdır. Heç kim bizim şəhidlərimizi unutmasın və onların əziz xatirəsini biz əbədiləşdirməliyik. Azad edilmiş torpaqlarda artıq işlər başlanmışdır. O mənadakı müvafiq göstərişlər verilmişdir. İlk növbədə minalardan təmizlənmə işləri gedir və şəhər salma ilə bağlı artıq ilkin təmaslar yaradılıb. Minalardan təmizlənmə ilə əlaqədar hesab edirəm ki, bu sahəni biz böyük dərəcədə gücləndirməliyik. Çünki bu günə qədər mənə verilən məlumata görə bu məsələ ilə məşğul olan qurumun heç hər hansı bir dövlət statusu da yoxdur. ANAMA deməli qurumunun dövlət statusu yoxdur. Bu adı agentlikdir, amma faktiki olaraq o dövlət idarə etmə strukturunda agentliyə xas olan salahiyyətlərə malik deyil. O elə bir ki, vaxtı ilə yaradılmış komissiyanın nəzdində olan bir qurumdur. Ona görə mən artıq göstəriş vermişəm ki, yaxın günlərdə bu qurumun yenidən təşkil olunması və ola bilər ki, ərazilərin bərpası agentliyi ilə birləşdirilməsi, buna da baxmaq olar. Çünki bu agentliyində faktiki olaraq agentlik statusu yoxdur. Və say tərkibinə baxılmalıdır. Çünki mənə verilən məlumata görə haradasa 500 adam orada. Nə qədər? 560. Bəli. 560. Əlbəttə, bu tərkiblə biz istədiyimizə nail ola bilmərik. Texnika ilə, ən müasir texnika ilə bu yeni yaradılacaq qurum təchiz edilməlidir. Dövlət investisiya proqramında bunu mütləq nəzərə alın ki, biz bu məsələyə çox vaxt itirməyək. İndi bəzi rəqəmlər səslənir, bəzi indi bəyanatlar verilir. Hesab edirəm ki, bu bəyanatlar yersizdir. Bunu indi oturub hesablamaq, neçə ilə biz minalardan bu torpaqları azad edəcəyik, sadəcə olaraq məsuliyyətsizlikdir. Heç kim deyə bilməz. Və burada hər hansı bir meyyar yaxud ki, əmsal ola bilməz. Çünki mənfur düşmən hər tərəfi minalaşdırıb və xəritələri də bizə vermir. Nə qədər ki, biz tələb eləmişik, o minaların xəritəsi olmalıdır və onlar bizə verilmir. Ona görə indi biz gərək öz işimizi prioritetlər əsasında quraq, əslində qurmuşuq. Eyni zamanda mən göstəriş vermişəm ki, Müdafiə Nazirliyində ən azı ilkin mərhələdə 2 istehkamçı tabor yaradılsın və mənə dünən Müdafiə Naziri məlumat vermişdi ki, bu sahədə işlər gedir. Eyni zamanda Türkiyədən bildiyiniz kimi böyük heyət gəlmişdir. 130 nəfərdən çox heyət. Onlar həm təlimatçı kimi trening keçirirlər. Bizim istehkamçılar üçün eyni zamanda özləri də təmizləmə işləri ilə məşğuldurlar. Və 2 gün bundan əvvəl Rusiyadan bir qrup istehkamçı gəlib və artıq onlar da bu fəaliyyətə başlayıblar. Bütün xarici tərəfdaşlara biz dərin təşəkkürümüzü bildiririk. Çünki bizim üçün bu ərazilərin bərpası üçün başlıca vəzifə minalardan təmizləmədir. Bütün ərazilərin, şəhərlərin bərpası ilə əlaqədar vahid konsepsiya olmalıdır. Hər şəhər üzrə vahid konsepsiya olmalıdır. Və bu barədə indi mən Samir Nuriyeva söz verəcəm. İlkin təmaslar artıq qurulubdur, məlumat verəcək. Eyni zamanda kəndlərin bərpası ilə bağlı vahid yanaşma olmalıdır. Çünki işğaldan əvvəl bəzi kəndlərdə yaşayan insanların sayı çox az idi. Haradasa 20 nəfər, 30 nəfər, 50 nəfər. Əlbəttə, ilk növbədə biz böyük yaşayış məntəqələrinin bərpası ilə məşğul olmalıyıq. Hesab edirəm ki, adiyyəti qurumlar, hökumət, prezident administrasiyası kəndlərin optimal
say tərkibini müəyyən etməlidirlər. Yəni bizim üçün bir orientir olmalıdır. Əlbəttə ki, bu tarixi yaşayış məntəqələrinin mövcudluğu nəzərə alınmalıdır. Torpaq sahələri ki, orada məskunlaşacaq insanlar onlar öz ailə büdcələrini orada işləyərək təmin etsinlər. Yəni onlar dövlət dəstəyinə möhtəc qalmasınlar. Onlar üçün elə torpaq sahələri ayrılmalıdır ki, orada onlar rahat əkib becərə bilsinlər və yaxşı da gəlir götürsünlər. Nəzərə alsaq ki, bu torpaqlarda torpaq islahatı aparılmayıb və bu islahatı aparmaq üçün əlbəttə ki, biz yeni meyarlar işləməliyik. Çünki 90-cı illərdə aparılan torpaq islahatı o vaxt bəzi hallarda natamam aparılmışdır və ondan sonra bəzi problemlər üzə çıxmışdır. Torpaq sahələri düzgün qeydiyyata alınmamışdır. Ona görə biz indi belə bir vəziyyətlə üzləşdik. PEİK-dən əldə olan məlumat yerlərdə olan məlumatla uzlaşmır. Ona görə bu problemlə indi Kənd Təsərrüfatı Nazirliyi məşğuldur. Amma azad edilmiş torpaqlarda və bu səhvlərə əlbəttə ki, yol verilə bilməz. Ona görə hansı torpaqlar dövlət torpaq fonduna veriləcək, hansı torpaqlar meşə fonduna veriləcək, onu da bildirməliyəm ki, bizim meşələrimizin böyük hissəsi qırılıb. Məndə məlumat var, bu məlumatı mən səsləndirəcəm. Ümumiyyətcə, azad edilmiş torpaqlarda əsas fəaliyyət sahələri kənd təsərrüfatı, kənd təsərrüfatı emalı və turizm sahələri olmalıdır ki, bu bölgənin təbiiliyini qoruya bilək. Ermənilər nə qədər çalışsalar, orada məskunlaşma apara bilməmişlər, çünki onların canlı resursları yoxdur. Bir də ki, azad edilmiş torpaqlardakı ermənilər yaşayıb, mən orada olmuşam. Onlar elə gündə yaşayıb ki, adam baxanda vallahi dəhşətə gəlir. Və indi bu məşhur Şurnuq kəndi var ki, indi ermənilər bizim torpaqlarımızda yaşayıb, indi onlar oradan çıxarılıbdır. Mənə dünən sərhəd xidmətinin rəisi məlumat verir. Dəhşətli bir mənzərədir. Elə bir it damıdır. Deyirəm ki, çəkin bunu, indi jurnalistlər göndərilir. Çəkin, göstərin, qoy görsünlər. Nə gündə bunlar yaşayırlar. Ona görə resurs olmuyub, istək olmuyub, canlı resurs olmuyub. Bir də ki, onlar heç vaxt bu torpaqları öz torpaqları kimi qəbul etməyiblər. Əks təqdirdə onların indi ən çox yaşadıqları Şuşa şəhəri olubdur. Şuşa şəhəri belə acınacaqlı vəziyyətdə olmazdır. Əgər onlar tarixi saxtalaşdıraraq Şuşa şəhərini bütün dünyaya erməni şəhəri kimi təqdim etməyə çalışıblarsa, heç olmasa orada əl gəzdirərdilər. O separatist qurumun rəhbərləri özləri üçün imarətlər tikiblər. Erməni oliqarxlar imarətlər tikiblər. Amma ondan başqa bir dənə də müasir yəni tikinti yoxdur. Və bizim tarixi memarlıq abidələrini dağıdıblar. Ona görə bax, bu məsələ ilə bağlı və digər məsələlərlə bağlı o cümlədən şəhərsalma qaydaları elə aparılmalıdır ki, dəqiq bərpa ediləcək şəhərlərin say tərkibi müəyyən edilsin. Biz hədəf qoymalıyıq özümüz. Hansı şəhəri, hansı formada görmək istəyirik. Və əlbəttə ki, işlər əsaslı gedməlidir. Minalardan təmizləmə, şəhər salma qaydaları ən müasir standartlara cavab verməlidir. İnfrastruktur layihələri və tikinti işləri. Ona görə Samir Nuriyev görülmüş işlər haqqında məlumat versin və hansı işlər bundan sonra nəzərdə tutulur. Təşəkkür edirəm, möhtərəm cənab prezident. Cənab prezident, sizin 2020-ci ilin 24 noyabr tarixli
sərəncamınızla Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahı yaradılmışdır. Dərhal əlaqələndirmə qərargahın işə başladı və gündəlik məsələlərin həll edilməsi ilə yanaşı, eyni zamanda orta müddətli planlaşdırma işlərinə də başlanılmışdır. İlk növbədə qərargahın üzvləri toplaşaraq aidiyyəti üzrə bütün məsələlərin mərkəzləşdirilməsi məqsədi ilə müzakirələr aparılmışdır. Eyni zamanda işin təşkilatını təmin etmək məqsədi ilə əlaqələndirmə qərargahın nəzdində idarələrarası mərkəz yaradılmış və idarələrarası mərkəzin nəzdində işçi qruplar yaradılmışdır. Qeyd etdiyiniz bütün istiqamətlər üzrə möhtərəm cənab prezident 16 işçi qrupu yaradılmış və ilk növbədə əlbəttə ki, minalardan və partlamamış sursatlardan təmizləmə məsələləri ilə bağlı çox ciddi müzakirələr aparılmış və artıq müəyyən planlar qeyd olunmuşdur. Eyni zamanda sosial, iqtisadi, humanitar, hüquqi və digər məsələlər üzrə işçi qruplar yaradılmış. Ən əsas da şəhər salma planlaşdırılması və bu sahədə çox ciddi tarixi abidələrin qorunması və bərpası məsələlərinə də ciddi yanaşmalar təklif olunur. Eyni zamanda infrastruktur məsələləri və enerji təminatı üzrə işlər aparılır. Qeyd etmək istəyirəm ki, bugünkü gündə qərargahın nəzdində fəaliyyət göstərən işçi qruplarda 55 dövlət qurumları, onların 160 nümayəndəsi iştirak edir və son bir ay ərzində gündəlik məsələlərlə yanaşı və qəbul olmuş qərarlarla yanaşı strateji fəaliyyət planının hazırlanması istiqamətində işlər aparılmışdır. Artıq bu fəaliyyət planı hazırdır. Həmin fəaliyyət planının əsasında tədbirlər planı da hazırlanmışdır və bütün aidiyyəti qurumlarla razılaşdırılmışdır. Bir mənalı olaraq, əlbəttə ki, bütün işçi qrupların arasında əlaqələr qurulmuşdur və bütün istiqamətlər üzrə daim olaraq gündəlik əsasda fikir mübadiləsi aparılır və bütün işlər planlı və kompleks şəklində yanaşma ilə həyata keçirilir. Şəhər salma planlaşdırılması istiqamətində ilk növbədə bütün işğaldan azad olunmuş ərazilər üzrə ümumi planın hazırlanması istiqamətində işlərə başlanılmışdır. Eyni zamanda artıq işğaldan azad olunmuş ərazilərdə yerində baxışlar keçirilir və bir sıra şəhərlərin yerləşdirilməsi və onların planlaşdırılması ilə bağlı işlərə başlanılmışdır. Bununla yanaşı, demək, bir sıra beynəlxalq və xarici şirkətlərlə əlaqələr qurulmuş və bununla bağlı, demək, artıq danışıqlara başlanılmışdır. Yerli mütəxəssislərin cəlb olunması təmin edilmişdir və artıq Şuşa şəhərində Cənab Prezident, siz göndərdiyiniz böyük qrup çərçivəsində şəhər salma üzrə mütəxəssislər də olmuşdur və Şuşa şəhərinin baş planının hazırlanması üzərində işlərə başlanmışdır. İlk növbədə Şuşa şəhərinin ortofoto şəkli çəkilmiş və topografiya işlərinə davam etdirilmişdir. Eyni zamanda ərazilərə baxış keçirdikdə orada dəymiş ziyanın dəyərləndirilməsi, qiymətləndirilməsi məsələsinə də diqqət yetirilir. Mövcud olan vəziyyət dəyərləndirilir və sənədləşdirilir. Möhtərəm cənab prezident, həyata keçirilən işlərin davam etdirilməsi üçün artıq bütün planlar hazırdır və yaxın günlərdə sizə təqdim olunacaqdır. Diqqətinizə görə təşəkkür edirəm. Digər vacib məsələ ki, bu bərpa işlərinə qədər bu məsələdə öz həllini tapmalıdır. Bu dəymiş ziyanın hesablanmasıdır. Çünki müvafiq göstəriş verilib və İqtisadiyyat Nazirliyi bu məsələ ilə bağlı artıq beynəlxalq tərəfdaşlarla da təmaslar qurub. Burada əlbəttə ki, biz özümüz ilkin bütün işləri özümüz görməliyik. Video və foto çəkilişlər. Bütün şəhərlərin, bütün kəndlərin video və foto çəkilişləri aparılmalıdır, təsdiq edilməlidir, protokollaşdırılmalıdır. Bununla paralel olaraq PEK vasitəsilə
bütün dağıdılmış və azad edilmiş torpaqların çəkilişi aparılmalıdır. Və dronlardan da biz istifadə edib hər bir şəhərin, hər bir kəndin elə bil ki, sənədləşdirilməsi, əgər belə demək mümkündürsə, pasportlaşdırılması aparılmalıdır. Bunu biz özümüz aparmalıyıq. Xarici mütəxəssislər, xarici beynəlxalq, xarici şirkətlər gələndə artıq bu materiallar onlara təqdim ediləcək. Onlar özləri də, əlbəttə ki, sərbəst şəkildə bütün tədqiqatları aparmalıdırlar. Burada, deməli, ilk növbədə tarixi abidələrin məhv edilməsi, dağıdılması öz əksini tapmalıdır. İctimai binaların, dövlət binalarının, deməli, müəssisələrin, o vaxt bütün müəssisələr dövlət mülkiyyətində idi, dağıdılması və fərdi evlərin və çox mənzili evlərin dağıdılması. Bütün sənədləşmə işləri aparıldıqdan sonra bu əmlakların o vaxtki qiyməti çıxarılmalıdır, rubl ekvivalentində və indiki bunun qiymətləndirilməsi aparılmalıdır. Yəni, biz özümüz bu işləri görməliyik özümüz üçün və xaricdən gələn şirkətlər üçün artıq bu bir qədər onların işini yüngülləşdirəcək, onlar bunun əsasında öz hesabatını aparacaqlar və müstəqil şəkildə öz hesabatını aparacaqlar. Bu, bizə mütləq lazımdır. Çünki təzminat davasının başlanması üçün bizdə mütləq tanınmış beynəlxalq şirkətlərin rəyi mütləq olmalıdır. Dəymiş ziyana gəldikdə eyni zamanda biz itirilmiş gəliri də hesablamalıyıq. Çünki bu illər, bu 30 il ərzində hansı gəliri biz götürə bilərdik bu məsələlərdən. Orada bir çox məsələlər var idi və məsələlərin böyük potensialı var idi. Onlar dağıdılıb və biz o götürə biləcəyimiz gəliri götürməmiş. O da hesablanmalıdır. Ondan sonra ekologiyamıza vurulan ziyan hesablanmalıdır. Mən bəzi rəqəmləri səsləndirəcəm. Qırılan meşələr, bu meşələr elə-belə qırılmayıb. Bu meşələr qırılıb və satılıb. Və qırılmış meşələrin, ağacların qiyməti, bazar qiyməti hesablanmalıdır. Çünki bunlar satılıb və qanunsuz gəlir mənbəyi olubdur. Bununla paralel olaraq bizim torpaqlarımız istismar edilib qanunsuz yollarla və indi Ermənistan mətbuatında gedən məlumata görə o torpaqların böyük hissəsini o kriminal rejimin başçıları zəbt etmişdir. Orada keçmiş Ermənistan prezidentlərinin Kaçeryan və Sarkisyanın böyük torpaq sahələri vardır. Ondan sonra deməli qanunsuz rejimə rəhbərlik edənlərin böyük torpaq sahələri var. Onlar hər il böyük gəlir əldə edirdilər. Çünki torpaq çox münbitdir və çox məhsuldar torpaqdır. Eyni zamanda örüş sahələri, otlaq sahələri, bütün onların qanunsuz fəaliyyəti gərək qiymətləndirilsin və bunu biz pul ekvivalentinə çevirməliyik. Və əlbəttə ki, orada qanunsuz təbii sərvətlərin istismarı artıq danılmaz faktdır. Bizdə şirkətlərin adları var və bildirməliyəm ki, bu məsələ məhkəməyə gedəcək. Əgər bizə bu şirkətlər qanunsuz bizim qızıl və digər yataqlarımızı istismar edən şirkətlər kompensasiya, təzminat ödəməsələr. Əgər bu təzminat ödəməsələr, bütün işlər gedəcək beynəlxalq məhkəmələrə və onlar orada biabır olacaq. Onların bundan sonra biznes fəaliyyəti demək olar ki, dayandırılacaq. Çünki qanunsuz başqa ölkədə təbii sərvətləri istismar edib, ondan gəlir qazanıb də varlanan şirkətlərə, insanlara müasir dünyada yer yoxdur. Ona görə onlar qarşısında məsələ qoyulub, onların qanunsuz istismar etdikləri qızıl və digər bizim təbii sərvətlərimizin dəyəri hesablanmalıdır, dəymiş ziyan hesablanmalıdır.
elde edilmiş gelir hesaplanmalıdır ve bize qaytarılmalıdır. O təqdirdə biz da beynəlxalq məhkəmələrə müraciət etməyə bilərik. Və söz düşmüşkən azad edilmiş torpaqlarda iqtisadi deməli sahələrin biri də dağ mədən sahəsi olacaqdır. Və bu sahədə də bizim artıq təcrübəmiz var və bu işlərdə biz məşğul olacağıq. Ona görə söz verilir İqtisadiyyat Nazirinə bu məsələ ilə bağlı və digər məsələlərlə bağlı məlumat verin. Təşəkkür edirəm, mühtərəm cənab prezident. İşğaldan azad edilmiş torpaqların bərpası və inkişafı konsepsiyası sizin tapşırığınıza uyğun olaraq hazırlanıb. Onun hazırlanması və müzakirəsi prosesində İqtisadi Şurada bütün rəylər nəzərə alınıb və aidiyyəti üzrə təqdim edilibdir. İşğaldan azad olunmuş ərazilərin bərpası və inkişafı istiqamətində dövlət tərəfindən həyata keçiriləcək tədbirlər və həmin rayonların iqtisadi potensialı ölkəyə, xüsusilə də qeyri-neft sektoruna yeni, yerli və xarici investisiyaların cəlb olunmasına zəmin yaradacaqdır. İşğaldan azad olunmuş ərazilərin bərpası və inkişafı ilə bağlı kompleks yanaşmanı təmin etmək üçün 4 mərhələdə fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulur. İlkin mərhələdə idarə etmə və təhlükəsizlik, infrastruktur məsələlərin həllini, növbəti mərhələlərdə isə sosial xidmətlərin fəaliyyəti və iqtisadiyyatın yenidən qurulması və inkişafı məsələsini özündə ehtiva edir. Tapşırığımıza uyğun olaraq hər bir bölgəmizin təbii ehtiyatlarını, ənənəvi iqtisadiyyat sahələrini, nəqliyyat qovşaqlarına, o cümlədən yeni bərpa olunan, daha doğrusu yenidən bərpa olunan nəqliyyat dəhlizlərinə və sizin göstərişinizlə artıq tikintisinə başlanılmış avtomobil yollarına, dəmir yollarına yaxınlığını nəzərə alaraq hər bir iqtisadi rayonun profili ixtisaslaşması nəzərdə tutulubdur. Həmçinin bu işlərin görülməsi zamanı dövlət vəsaitlərinə qənaət edilməsi və investisiyaların səmərəliyinin artırılması məqsədi ilə yol nəqliyyat, kommunal infrastrukturu, ənənəvi və alternativ enerji istehsalı, irrigasiya və meliorasiya sistemlərinin çəkilməsi və s. sahələr üzrə investisiya layihələrinin həyata keçirilməsində dövlət özəl sektor tərəfdaşlığından geniş istifadə edilməsi, iqtisadi aktivliyin təşviq olunması məqsədilə işğaldan azad olunmuş ərazilərə xüsusi güzəştli iqtisadi rejimin tətbiqi təklif olunur. Onu da qeyd etməliyəm ki, möhtərəm cənab prezident, 2021-ci il üçün makroiqtisadi göstəricilərimiz planlaşdırılarkən məhz işğaldan azad olunmuş ərazilərdə geniş bərpa quruculuq işləri qeyri-neft sektorumuzda və ümumiyyətlə iqtisadiyyatımızda fəal artım driverlərinin birinin rolunu oynayır və məhz bununla o izah olunur ki, Beynəlxalq Valyuta Fondunun, Dünya Bankının Azərbaycan iqtisadiyyatının 2021-ci il üçün proqnozları verilərkən bu oktyabr ayında baş veribdir. Bizim proqnozlarımız onların proqnozlarına nisbətən daha nikbindir. Demək olar ki, artım tempini biz 2 dəfə daha yüksək proqnozlaşdırırıq. Əgər onlar 1,7-2% arasında artım tempini proqnozlaşdırır, qəbul olunmuş parametrələrə əsasən 3,4% biz iqtisadi artım tempini planlaşdırırıq. Birinci, bu dəymiş ziyanın hesablanması. Bu sahədə dediyim kimi biz özümüz hansı işlərindir həyata keçiririk və xarici tərəfdaşlarla bu əməkdaşlıq nə vaxtdan artıq konkret deməli proqrama çevriləcəkdir. Möhtərəm cənab prezident, sizin göstərişinizə uyğun olaraq bu işlərin planlaşdırılması və metodoloji nöqtəyi nəzərdən vahid əsası təşkil edilir. Məhz gələcəkdə məhkəmə təzminatlarının, məhkəmə proseslərinin aparılmasını nəzərə alaraq biz bu işi öncədən vahid metodoloji əsasında qururuq. Paralel olaraq həm yerli qiymətləndirici şirkətlərin, dövlət müəssisələrin burada ilk növbədə əmlak məsələləri xidmətinin
kompetensiyaları çərçivəsində və özəl sektorun cəlb edilməsi ilə və digər aidiyyəti dövlət orqanları ilə birlikdə biz hər bir istiqamət üzrə bu fəaliyyətin həyata keçirilməsini başlamışıq. Bu prosesin ilkin mərhələsində indiyənə qədər keçirilmiş ayrı-ayrı qiymətləndirmələrin və tədqiqatların ümumiləşdirilməsi və təhlili və paralel olaraq ərazilərə təhlükəsiz çıxışın təmin edilməsi ilə birlikdə artıq yerində olaraq, yerdə olaraq həmin qiymətləndirmələrin aparılması həyata keçirilir. Burada xüsusilə siz qeyd etdiyiniz kimi bizim dağ mədən yataqlarının istismarından əldə etdiyim, daha doğrusu çəkilən zərərin qiymətləndirilməsində biz xeyli irəliləmişik. Bu fəaliyyəti artıq bir neçə ildir ki, sizin göstəricinizə uyğun olaraq həyata keçiririk və hal-hazırda sadəcə olaraq dəqiqləşmə işləri həyata keçirilir. Çünki biz artıq həmin yataqlara artıq fiziki çıxışımızda var. Analoji şəkildə dağıdılmış mülkiyyət, torpaq istismarı istər dövlət mülkiyyəti, istər özəl mülkiyyət, təbii sərvətlərə dəymiş zərər kimi istiqamətlərdə fəaliyyət həyata keçirir. Son olaraq onu da diqqətinizə məruzə etmək istərdim ki, yanvar ayında həmin qeyd etdiyimiz vahid metodologiyanın tətbiqində bizə dəstək verən xarici məsləhətçilərin səfəri nəzərdə tutulubdur. Mütəmadi olaraq diqqətinizə müvafiq məruzələri edəcəyik. Biz qiymətləndirmə aparmadan və eyni zamanda dediyim kimi xarici tərəfdaşlar, şirkətlər qiymətləndirmə aparmadan biz bərpa işlərinə başlaya bilmərik. Yəni, bərpa işlərinə deyəndə mən evlərin, şəhərlərin bərpasından deməli, söhbət açıram. Çünki indi infrastruktur layihələrinin icrasına artıq start verilib və onların bir neçəsi artıq icradadır. Ancaq evlərin bərpası və daha doğrusu bu dağılmış evlərin orada deməli, onların yerində şəhərlərin yaradılmasına biz ancaq beynəlxalq qiymətləndirmə aparılandan sonra başlaya bilərik. Çünki əks təqdirdə bizi məhkəmələrdə qarşı tərəf əsassız olaraq ittiham edə bilər ki, biz burada hansısa faktları saxtalaşdırırıq. Ona görə ilk növbədə biz özümüz bütün sənədləşməni aparmalıyıq. Beynəlxalq şirkətlər gəlib bu sənədləşməni aparsınlar. Ondan sonra artıq şəhərlərin bərpası prosesinə start verə bilərik. Və eyni zamanda şəhərlər bərpa edilərkən hesab edirəm ki, hər bir şəhərdə dağıdılmış yerlər qalmalıdır ki, bunu heç kim heç vaxt unutmasın. Onu indi şəhər salma işləri aparılarkən müəyyən eləyin, sonra da məruzə eləyin. Məsələn, Ağdam şəhərinin, Füzuli şəhərinin, digər şəhərlərin hansı hissəsi, hansı kvartalı bax, dağıdılmış vəziyyətdə qalsın ki, açıq səma altında Ermənistan işğalının elə bil ki, muzeyi kimi. İndi hesab edirəm ki, bütün azad edilmiş şəhərlərdə işğal muzeyləri də yaradılmalıdır. Memorial kompleksləri ilə bərabər bizim zəfərimizi əks etdirən abidələrlə bərabər işğal muzeyləri də yaradılmalıdır. İndidən bu muzeylərin konsepsiyasını işləyin. Bu muzeylərdə ümumi Ermənistan işğalçılıq siyasətinin mənzərəsi əks olunmalıdır və eyni zamanda hər bir şəhərin, hər bir rayonun öz deməli, təqdimatı orada göstərilməlidir ki, həm Azərbaycan vətəndaşları heç vaxt bunu unutmasınlar, həm xaricdən gələn qonaqlar görsünlər hansı vəhşilərə qarşı biz müharibə aparmışıq və hansı bəladan biz öz torpağımızı və Cənubi Qafqazı xilas etmişik. Digər məsələ su resursları ilə bağlıdır. Mən istərdim ki,
Şahin Mustafayev məlumat versin. Bilirsiniz ki, bir müddət əvvəl su resurslarından səmərəli şəkildə istifadə etmək üçün xüsusi komissiya yaradılmışdır. Komissiya fəal işləyir və bəzi artıq nöqsanlar da üzə çıxıb. Qanunsuz birləşdirmələr, suyun uçotunun olmaması, hətta bizim ən böyük su anbarımız olan Mingəçevir su anbarına daxil edilən və oradan çıxan suların uçotunun olmaması. Yəni, tamamilə belə xoşa gəlməz mənzərə mövcud idi. Qısa müddət ərzində nöqsanların bir hissəsi aradan qaldırıldı. Eyni zamanda qanunsuz birləşdirmələr, bəlkə də yüzlərlə qanunsuz birləşdirmələr mövcud idi. Ona görə bəzi sahələrə su həddindən artıq çox verilirdi, amma bəzi sahələrə su verilmirdi. Burada da fermerlər, kəndlilər haqlı olaraq öz narazılığını bildirirlər ki, onlara su çatmır. İnzibati resurslardan istifadə olunurdu yerlərdə. Yerli icra orqanları özlərinə yaxın olan fermerlərə suyun verilməsini təmin edirlər. Ancaq başqa fermerlər problemlərlə üzləşirlər. Xüsusilə nəzərə alsaq ki, keçən il və 19-cu ildə quraqlıq olub və istisna edilmir ki, quraqlıq bu ildə davam etsin. Və əlbəttə ki, bizim azad edilmiş torpaqlarımızda çox böyük su mənbələrimiz var və mənfur düşmən bizi bu mənbələrdən məhrum edib. Baxmayaraq ki, ən böyük bu ərazilərdə çayımız Tərtər çayının mənbəyi Kəlbəcər rayonudur. Ancaq Tərtər çayının sularından biz məhrum idik. Çünki Sərsəng, Su Qovuşan, Su Anbarları ermənilərin əlində idi, suyu kəsirdilər və biz məcbur olub bu bölgələrdə yüzlərlə subartiziyan quyular qazmışıq. Bunda böyük maliyyə yükü var, həm onların qazılmasında, həm də ki, istismarında, çünki enerji sərf olunur. İndi Su Qovuşan qəsəbəsini biz azad edəndən sonra artıq suyun axını təmin edilib, ancaq indi kanallar problemi üzə çıxıb, çünki bu kanallar uzun illər ərzində istifadəsiz olub. Bizim digər çaylarımız oradan mənbə alır və o ərazidən keçir. Həkəri çayı, Bazar çayı, Oxçu çayı, Xaçın çayı. Onların bir çoxu Araz çayına axıdılır və çaylar boyu orada su anbarlarının tikintisi nəzərə alınmalıdır və bu ilin dövlət investisiya proqramında və azad edilmiş torpaqlarda görüləcək işlərə aid olan proqrama bu mütləq salınmalıdır. Bunların layihələndirilməsi və tikintisinə hesab edirəm ki, start verməliyik ki, orada onsuz da bir də demək istəyirəm ki, torpaqlar çox münbitdir, amma su veriləndən sonra məhsuldarlıq daha da artacaq və biz öz ərzaq təhlükəsizliyimizi böyük dərəcədə özümüz həll edəcək. Ona görə söz verilir Şahin Mustafayeva bu məsələ ilə bağlı hansı işlər görülüb və hansı işlər görüləcəkdir. Təşəkkür edirəm, cənab prezident. Möhtərəm cənab prezident, su ehtiyatlarının səmərəli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi müvafiq sərəncamımızda komissiya yaradılmışdır. Komissiya ölkə arasında su anbarlarında yaranmış vəziyyəti suvarma mövsümünün başlanması nəzərə alaraq operativ tədbirlərin görülməsi məqsədi ilə fəaliyyətini intensiv formada təşkil etmiş və bütün aidiyyəti qurumların koordinasiyası təmin olunmuşdur. Məlum olduğu kimi, əsas su anbarlarında su ehtiyatlarının həcmi ilbəil azalmış və komissiya fəaliyyəti başladığı tərəfədə suyun həcmi hətta 2019-cu ildən də aşağı olmuşdur. Deyilə ki, 30 aprel 2020-ci il tarixdə ölkənin əsas su anbarlarında suyun həcmi 2019-cu ilə müvafiq dövr ilə müqayisədə 1.4 milyard kubmetr, sadəcə Mingəçevir su anbarında 1 milyard kubmetr az olmuşdur. İl ərzində də ümumilikdə su anbarları, o cümlədə Mingəçevir su anbarına daxil olan suyun həcminin aşağı olmasına baxmayaraq, su ehtiyatlarından planlı və optimal istifadə istiqamətində görülən tədbirlər sayəsində ilin sonuna əsas su anbarlarında suyun həcmi 2019-cu ilə müvafiq dövrlə müqayisədə 320 milyon kubmetr, o cümlədən Mingəçevirdə 240 milyon kubmetr daha çox olmuşdur. Suya qənaət imkanı verən əsas amillərdən biri sudan energetika məqsədləri üçün istifadənin suvarma və kommunal məqsədlər üçün istifadəyə uyğunlaşdırılması olmuşdur.
Xüsusi əhəmiyyətə malik Mingəçevir və Ceylanbatan su anbarları üzrə su varma, içməli su təchizatı və energetika məqsədləri üçün sudan istifadə rejimi təsdiq olunmuş. Hətta Mingəçevir su anbarından sudan istifadə üzrə hər 10 gündən bir yenilənən iş rejimi tətbiq edilmişdir. Belə ki, su ehtiyatlarının azlığı səbəbindən Mingəçevir su anbarı sadəcə çox illik nizamlama qabiliyyətində deyil, hətta hazırda illik tənzimləmə qabiliyyətini də itirmişdir. Hazırda ölkənin su ehtiyatları sahəsində gərgin vəziyyət təəssüf ki, davam edir. Əsas su anbarlarında 20.5 milyard kubmetr tutuma qarşı kəskin aşağı səviyyədə cəmi 10.5 milyard kubmetr su mövcuddur. Bunun 8.6 milyard kubmetri ölü həcmdir. Bu baxımdan qısa müddətli hədəf əsas su anbarlarında suyun həcmini əvvəlki 3 il müqayisədə daha yüksək səviyyədə çatdırmaq, beləliklə növbəti suvarma mövsümünə nisbətən daha yaxşı vəziyyətə daxil olmaq, daha sonra isə suyun həcmini minimum 2016-cı ilin səviyyəsinə uyğunlaşdırmaqdır. Möhtərəm cənab prezident, Nazirlər Kabinetinin sərəncamı ilə su ehtiyatlarının formalaşması və istifadəsi üzrə ümumi dəyərləndirmələrin aparılması imkan verən su təsərrüfat balansı tarixdə ilk dəfə təsdiq edilmiş və yeni yaradılan elektron su təsərrüfatı informasiya sisteminə inteqrasiya olunmuşdur. Cənab Ali Başkomandan, rəhbərliyinizlə ölkəmizin ərazi bütövlüyünün təmin olunması bizə imkan verir ki, növbəti ilin su təsərrüfatı balansı hazırlanarkən işğaldan azad olunmuş ərazilərimiz üzrə də su ehtiyatları qiymətləndirək. Siz artıq qeyd etdiyiniz kimi ölkəmiz ərazi bütövlüyü bərpa edəndən sonra xalqımız hər tərəfli dividentlər əldə edəcəkdir və bu baxımdan su resurslarının artırılması da bu sahələrdən biridir. Qarabağ bölgəsi su ehtiyatları ilə zəngindir. Nəhayət uzun fasilədən sonra Qarabağın su ehtiyatlarının və bundan istifadə məsələnin yenidən qiymətləndirilməsi diqqət mərkəzində olacaq. Artıq qeyd etdiyiniz kimi bir sıra çaylarımız var, 12 əsas çayımız var. Bir sıralısını mən qeyd etmək istəyirəm. Tərtər çay, onun illik su axımının həcmi 577 milyon kubmetrdir. Həkəri çay 341 milyon kubmetr, Qarqar çay 54 milyon, Quru çay 54 milyon, Xaçın çay 40 milyon, Köndələn çay 22 milyon kubmetr və digər daha kiçik çaylar. Eyni zamanda çaylar yağış və qar suları ilə qidalanır. Eyni zamanda qeyd etməliyəm ki, Araz çayının ölkəmiz arasında keçən hissəsinə də tam Azərbaycanın nəzarəti təmin edilmişdir. Və bu da bizə əlavə dividentlər gətirəcəkdir. Həmçinin qeyd etməliyəm ki, bu ərazilərdə müxtəlif dövrlərdə su anbarları tikilmişdir. Bir sıra anbarların adlarını da çəkmək istəyərdim. Qudafərin su anbarı 1.6 milyard kubmetr su həcmində, Qız Qalası su anbarı tikilməkdədir 62 milyon kubmetr, Sərsəng su anbarı 565 milyon kubmetr həcmində, Su Qovşan su anbarı 6 milyon kubmetr, Xaçınçay su anbarı 23 milyon kubmetr, Köndələnçay su anbarı anbarları bir sıra kiçik anbarlardır 14.8 milyon kubmetr. Və təqrib hesablamalara görə Azərbaycan 2 milyard kubmetrdən artıq su ehtiyatlarından daha səmərəli istifadə etmək imkanı əldə etmişdir. Və eyni zamanda su tələbatının daha etibarlı imkanları yaranır, yeni imkanlar yaranır və bu da su təhlükəsizliyimizin təmin olunması baxımından çox əhəmiyyətlidir. Su ehtiyatlarının istifadədə səmərəliyin artırması, artan tələbata uyğun dayanıqlı su təchizatının təmin edilməsi, su təsərrüfatının idarə edilməsini təkmilləşdirilməsi məqsədlərinə nail olmaq üçün milli strategiya və onun həyata keçirilməsi üzrə fəaliyyət planının layihələri artıq hazırlanmışdır. Məhdud su ehtiyatlarının ədalətli, optimal və proporsional bölgüsü prinsip əsasında 600 minə yaxın yazlıq və payızlıq əkin sahəsi üzrə bütün maraqlı tərəflərin imzaladığı suvarma qrafikləri tərtib olunmuşdur. Ötən ilin kəskin su çatışmazlığı şəraitində 1.4 milyon hektar sahədə kənd təsərrüfatı bitkiləri orta hesabla 3.2 dəfə suvarma suyu ilə təmin edilmişdir. Nəticədə pambıq, şəkər, çuğunduru, qardalı, tütün, kartof, tərəvəz, üzüm və s. bitkilərin istehsalında əvvəlki illə nisbətən müəyyən qədər artım olmuşdur. Bununla belə, son illər davam edən quraqlıqlar və bu su anbarlarında kifayət qədər su toplanmaması öz mənfi təsirini göstərmiş, suya tələbatın tam və ya vaxtında ödənilməməsinə, xüsusilə suya tələbkar bitkilər üzrə əkin sahələrinin azalmasına səbəb olmuşdur. Suvarma sahəsində azaldılması məqsədilə prioritet hesab edilən suvarma kanallarının yenidən qurulması üçün texniki iqtisadi əsaslandırmalar və layihə sənədlərinin hazırlanması istiqamətində işlər davam etdirilir. Və ilk növbədə Qızılarx inişliyində Xanarx və Tərtərçay sol sahili qeyd etdiyiniz Su Qovşan
su anbarına gidalanır bu her iki kanallar ve yukarı Zeyhur, Qusarda yerleşen kanalların yeniden kurulmasının texniki iqtisadi əsaslandırmalı və layihə sənədlərinin hazırlanması məqsədi ilə artıq tenderlər baş tutmuşdur. Və möhtərəm Prezident bu il artıq bu kanalların yenidən qurulmasına, başlanmasına zərurət yaranır. Su ehtiyatlarının artırması və bu istiqamətdə dağ çaylarının sularının yığılması üzrə relifə uyğun su anbarının yaradılması çərçivəsində texniki iqtisadi əsaslandırmalar və layihə sənədləri hazır olan yenicə su anbarı üzrə ekspert qiymətləndirməsinin təmin edilməsi məqsədilə müvafiq tədbirlər görülür. Eyni zamanda Əlican çay su anbarı üzrə texniki iqtisadi əsaslandırma və layihə sənədlərinin hazırlanması işlərinin cari ilin ikinci yarısında yekunlaşdırılması, beləliklə su anbarının tikintisi məsələsinə baxılması nəzərdə tutulur. Beləliklə, Cənab Prezident, ki anbar üzrə bu ilin ikinci yarısında müvafiq əsaslandırma təqdim olunandan sonra artıq baxılması reallaşır bu il ərzində. Ölkə üzrə su anbarlarının lillənmə səviyyəsi araşdırılmışdır və bir saat çay su anbarı nümunəsində anbarların lildən təmizlənməsi imkanlarına dair təkliflər hazırlanır. Ölkədə 3 lillənmiş su anbarı var. Bu bir saat çay, Bolqar çay və Şəki rayon arasında su anbarı var. Onların araşdırması üçün lazım qüvvələr cəlb etmişik və onların yenidən istifadə imkanları peşəkar səviyyəsində araşdırılaraq təqdim olunacaqdır. Neftçala şəhərinin içməli su təchizatı ilə bağlı şəhərə qədər uzunluğu 40 kilometr olan magistral su kəmərinin tikintisi başa çatdırılmış və 2020-ci ilin noyabr ayından içməli suyun verilməsi təmin edilmişdir. İkinci Bakı su kəmərinin və Oğuz-Qəbələ-Bakı su kəmərinin məhsuldarlığının artırması ilə bağlı texniki iqtisadi əsaslandırmalar yekunlaşdırılmış, layihələrin ətraf mühitə təsir qiymətləndirilmiş, layihə sənədləri hazırlanaraq aidiyyatı üzrə təqdim edilmişdir. Ötən ilin avqust ayında keçirilən monitorinqlər zamanı regionlarda quraşdırılmış 460 modul tipli su təmizləyici qurğudan 66 qurğunun suyunun lilli olması, mənbədə suyun olmaması, dəniz suyunun Kür çayına qarışması və yaşayış məntəqələrində suya tələbatı mərkəzləşmiş şəbəkədən ödənilməsi kimi səbəblərdən fəaliyyətin dayanması aşkar edilmişdir. Əhalinin içməli su ilə təmin olunması məqsədi ilə modul tipli su təmizləyici qurğuların fəaliyyətinin yaxşılaşdırılması üçün tədbirlər planı hazırlanmışdır. Ölkənin əsas hidroqovşaqlarının texniki təhlükəsizliyinin qiymətləndirməsi məqsədi ilə Nazirlər Kabinetinin sərəncamı ilə Komissiyanın nəzdində Fövqəladə Hallar Nazirliyinin rəhbərliyi ilə işçi qrup yaradılmışdır və qaldırılan məsələlərə işçi qrup çərçivəsində baxılması nəzərdə tutulur. Mingəçevir su anbarında Yuxarı Qarabağ kanalının baş su qəbul edici qurğusunun yenidən qurulması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Fövqəladə Hallar Nazirliyinə müvafiq vəsait ayrılmış su qəbul edici qurğuda mühəndis tədbirlərin həyata keçirilməsinə başlanılmışdır. Antropogen təsirlər nəticəsində formalaşan su tutarları suyundan istifadə məqsədi ilə aparılmış monitorinqlər zamanı ümumi həcmi 122 milyon kubmetr olan 43 ədəd su tutar müəyyən edilmişdir. Götürülmüş su nümunələri 40 ədəd su tutarın suvarma və texniki məqsədlər üçün yararlı olduğunu göstərmişdir. İmişli rayonundakı belə göllərdən istifadə məqsədi ilə nasos stansiyası quraşdırılmış və su Başmoğan kanalına verilməyə başlanmışdır. Kanala ötürülən su hesabına 3 rayonda, İmişli, Saatlı, Sabirabadda 5000 hektardan çox əkin sahəsinə su varması mümkün olmuşdur. Suyun mənbədən götürülməsindən son istehlakçıya dək bütün mərhələlər üzrə uçotun və dəqiq qiymətləndirmənin aparılması vacib məsələ kimi qarşımızda dayanır. Hazırda aidiyyatı qurumlar tərəfindən fəaliyyət istiqamətlərinə uyğun olaraq su və su təsərrüfatı obyektlərində nəzarətdən kənar istifadənin aradan qaldırılması, inventarlaşdırmanın aparılması, uçotun təkmilləşdirilməsi ilə bağlı tədbirlər görür. Möhtərəm Cənab Prezident, Kür çayı boyunca ilk növbədə və digər su hövzələrində monitorinqlər aparılır. Yüzlərlə belə nəzarətdən kənar qoşulmalar aşkar olunmuşdur. Bunların böyük hissəsi aradan qaldırılır, amma bu iş davam edir və hesab edirəm ki, davamlı aparılmalıdır və itkilərin azaldılması üçün nəzərdən kənar, uçotdan kənar istehlakın qarşısı birmənalı alınmalıdır. Və əsas su və su təsərrüfat obyektlərində aidiyyatı qurumlar tərəfindən 25 ədəd müasir ölçmə cihazı quraşdırılmışdır, əlavə 31 cihaz quraşdırılacaqdır. Bu nə deməkdir, Cənab Prezident? Mingəçevir gölünə tökülən su və çıxan su artıq müasir cihazlarla nəzarət olunur. Uçot müasir cihazlar vasitəsilə aparılır. Bu ayın sonuna dək bütün bizim
su deməli çaylarımızda, ambarlarımızda müasir cihazlar quraşdırması başa çatdırılacaq və biz dəqiq üç ota malik olacaq. Eyni zamanda bu cihazlar birbaşa elektron su təsərrüfat sisteminə birləşərək artıq insan amili də aradan qaldırılacaq və biz dəqiq biləcək ki, su harda nə qədər su axır və hansı ambarda nə qədər suyumuz var. Möhtərəm cənab prezident, su ehtiyatlarının səmərəli istifadənin təmin edilməsi ilə bağlı görülən işlər var, geniş hesabat hazırdır. Daha geniş formatda sizə yaxın günlərdə təqdim olunacaqdır. Təşəkkür edirəm cənab prezident. İndi bütün bu işlərin həyata keçirilməsi üçün bizim maliyyə imkanlarımız əlbəttə ki, səfərbər olmalıdır. Bu ilin büdcəsi kifayət qədər imkanlar yaradır. Həm sosial yönümlü büdcədir, həm kifayət qədər investisiyalar üçün imkan yaradır. Həm də dövlət investisiya proqramı xətti ilə eyni zamanda xüsusilə azad edilmiş torpaqlarda görüləcək işlərə daha da böyük dəstək vermək üçün vəsait nəzərdə tutulub. Maliyyə Naziri məlumat versin büdcənin parametrləri haqqında və maliyyə təminatı ilə əlaqədar. Çünki burada heç bir yubanma olmamalıdır. Biz qısa müddət ərzində böyük işlər görməliyik və bu barədə məlumat verin. Möhtərəm cənab prezident, hörmətli müşavirə iştirakçıları, 2000 yola saldığımız 2020-ci il Azərbaycan dövləti və xalqı üçün ən yadda qalan və şanlı dövr kimi tarixə yazılır. Son 17 il ərzində möhtərəm cənab prezident, sizin rəhbərliyiniz altında ölkədə həyata keçirilmiş iqtisadi və hərbi potensialın artırılması, beynəlxalq əməkdaşlığın genişləndirilməsi və beynəlxalq müstəvidə mövqeylərimizin möhkəmləndirilməsi istiqamətindəki məqsəd yönlü siyasət, dövlət və ordu quruculuğu 44 gün müharibədə, vətən müharibəsində parlaq qələbənin qazanılmasını, işğal altında olan tarixi torpaqlarımızın azad edilməsini təmin etmişdir. Sizin maliyyə orqanları qarşısında, hökumət qarşısında qoyduğunuz əsas ən ümumi vəzifələrdən biri kimi işğaldan azad olunmuş ərazilərin tezliklə bərpa edilməsi üzrə işlərinin həyata keçirilməsi, həmin regionda müvafiq infrastrukturların yaradılması və bununla əlaqədar müvafiq maliyyə vəsaitlərinin təmin edilməsi. Bununla əlaqədar sizin tapşırığınıza uyğun olaraq 2021-ci ilin dövlət təsdiq olunmuş dövlət büdcəsində məqsədli olaraq bərpa, yenidən qurma işlərinin aparılması, eyni zamanda həmin regionun Azərbaycan iqtisadiyyatına reinteqrasiyasının təmin edilməsi üçün 2,2 milyard manat vəsait nəzərdə tutulub. Eyni zamanda sizin bizim qarşımızda qoyduğunuz digər vacib məsələ kimi ordu, Azərbaycan ordusunun, Azərbaycan sərhədlərinin bərpa edilməsi üzrə işlərinin təmin edilməsi vəzifəsi də qoyulmuşdur və bu vəzifələrin həyata keçirilməsi üçün də dövlət büdcəsində müvafiq vəsaitlər nəzərdə tutulub. Qeyd etmək istərdim ki, ümumi olaraq 4,6 milyard manat vəsait maliyyə təminatı yaradılıb. Bununla əlaqədar da müəyyən ehtiyat vəsaitləri də nəzərdə tutulub, hər hansı nəzərə alınmamış tədbirlərin həyata keçirilməsi üçün. Onu da qeyd etmək istərdim ki, bu vəsaitlərin ayrılması ilə bərabər olaraq dövlət büdcəsinin, dövlət büdcəsi ilə ölkəmizin ənənəvi dövlət vəzifələrinin həyata keçirilməsi, bütün nəzərdə tutulmuş sosial proqramlarının həyata keçirilməsi və bir sıra təşəbbüslərin də deməli icra olunması da nəzərdə tutulub. O cümlədən sizin tapşırığınız əsasında
təhsil kreditlərinin verilməsi üzrə xüsusi bir mexanizmin xazlanması üçün müəyyən maliyyə təminatı deməli nəzərdə tutulur ki, müvafiq bu qərar qəbul edildikdən sonra bu mexanizm işə salına bilər. Digər tərəfdən onu da nəzərə almaq lazımdır ki, 2020-ci il ölkə iqtisadiyyatı üçün sosial iqtisadi cəhətdən kifayət qədər mürəkkəb bir il olmuşdu. Bu da bütün dünyada baş vermiş proseslərdən deməli irəli gələn bir məsələdir. Çünki ölkəmiz xarici mənşəli şoklara məruz qalmışdı. Bunun əsası qlobal koronavirus pandemiyası idi və onun ölkə iqtisadiyyatı üçün yaratdığı deməli mənfi fəsadlar idi. Bununla əlaqədar ötən ildə xüsusi olaraq vəsaitlər ayrılmışdır. Həmin mənfi təsirlərinin azaldılması üçün 2021-ci ildə də deməli həmin ayrılmış vəsaitlər eyni zamanda yəni dövlət büdcəsindən əlavə olaraq müəyyən dövlət fondlarından, büdcədən digər büdcədən kənar imkanlardan, özəl sektorundan deməli və maliyyə bank sektorundan deməli vəsaitlərin səfərbər edilməsi proqramı həyata keçirilmiş və həmin proqramın 2021-ci ildə də deməli icra olunması üçün vəsaitlər nəzərdə tutulub. O cümlədən sahibkarlara güzəşli əsaslarla kreditlərin verilməsi üçün müəyyən dövlət zəmanətlərin verilməsi, eyni zamanda həmin zəmanətli kreditlərin faiz dərəcələrinin subsidiyalaşdırılması üçün deməli vəsaitlər nəzərdə tutulmuşdur. Bununla yanaşı ənənəvi olaraq ipoteka proqramlarının həyata keçirilməsi üçün də dövlət büdcəsində vəsaitlər nəzərdə tutulub və yəni bu vəsaitlər eyni zamanda Azərbaycanda mənzil, yəni sosial mənzillərin tikintisi məsələləri də əhatə edəcəkdir. Bu məqsədlərə 152 milyon manat deməli vəsait deməli nəzərdə tutulub. Hərbi qulluqçularının mənzil məşəyyət şəraitinin yaxşılaşdırılması məqsədi ilə sizin müvafiq fərmanınızın icrası olaraq vəsait ayrılır. Bu məqsədlərə 35 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdur. Digər tərəfdən bəzi dövlət şirkətlərinin əhaliyə göstərdiyi xidmətlərinin deməli subsidiyalaşdırılmasını nəzərə, yəni subsidiyalaşdırılmış qiymətlərlə həyata keçirilməsini nəzərə almaqla dövlət tərəfindən həmin şirkətlərə müəyyən subsidiyaların verilməsini nəzərdə tutulur. Onu da qeyd etmək istərdim ki, yerli gəlirlərlə və xərclər arasında da müsbət dəyişikliklər müşahidə olunmaqdadır. Artıq ölkəmizin deməli 42 rayon şəhərləri və rayonu öz gəlirləri hesabına öz xərclərini təmin etmək iqtidarında olublar. Yerdə qalan rayonların deməli xərclərlə gəlirləri arasında deməli kəsirin maliyyələşdirilməsi üçün dövlət büdcəsindən dotasiyaların verilməsi davam etdiriləcəkdir. Xüsusi olaraq qeyd etmək istərdim ki, kənd təsərrüfatı sahəsində proqramlara vəsaitin ayrılması deməli davam etdirilir. Bu məqsədlə növbəti ilin büdcəsində də 460 milyondan artıq vəsaitin ayrılması həyata keçiriləcəkdir və bu vəsait hesabına həm deməli bizim fermerlara müəyyən subsidiyaların verilməsi, o cümlədən ərzaq əkin sahəsi üzrə və digər son zamanlar müasir deməli yeni deməli subsidiyalaşdırma mexanizmlərinin maliyyələşdirilməsi üçün vəsaitin verilməsi nəzərdə tutulub. Ümumiyyətlə, möhtərəm cənab prezident, qeyd etmək istərdim ki, 21-ci il deməli ölkə iqtisadiyyatı üçün olduqca məsuliyyətli bir il olacaqdır. Biz hesab edirik ki,
Ötən ildə pandemiyanın deməli pandemiyaya qarşı mübarizə tədbirləri həm səhiyyə sahəsində, həm də ki iqtisadi sahədə, sosial iqtisadi sahədə uğurla həyata keçirilmiş və prinsip etibarilə yəni bunun kəskin fəsadları aradan qaldırılmışdır və artıq dünyada deməli optimizm artmaqdadır, o cümlədən ölkəmizdə də sizin tərəfinizdən verilən tapşırıqların icrası olaraq peyvəndin əldə edilməsi sözsüz ki bizim iqtisadi, sosial iqtisadi inkişafımıza müsbət təsir göstərəcəkdir və bununla da bağlı müvafiq dövlət büdcəsində nəzərdə tutulmuş vəsaitlər bu inkişafı təmin etmək üçün öz deməli rolunu oynayacaqdır. Xərclərə nəzarət gücləndirilməlidir və xüsusilə dövlət xətti ilə alınan mallara da çox ciddi nəzarət olmalıdır. Çünki bəzi hallarda orada şişirmələr də olur və bəzi hallarda dövlət təşkilatları öz rahatlığı üçün bir çox lazım olmayan mal material, əşya alırlar, belə hallar var, avtomobil maşınları, texnika, mebel xaricdən alırlar. Buna son qoyulmalıdır. Biz bütün bu yersiz xərclərə son qoymalıyıq. Buna görə xərclərə nəzarət daha da güclü olmalıdır və baxın, bəlkə də hansı əlavə bir nəzarət mexanizmi də tətbiq oluna bilər. İkincisi, büdcəmizdə neftin qiyməti $40 götürülüb. Bu çox belə konservativ, yəni mühafizəkar yanaşmadır. Ancaq indi dünya bazarlarında neftin qiyməti $50 çoxdur. Əlbəttə, proqnoz vermək çətindir, amma nəzərə alsaq ki, pandemiya bu il sona çatacaq və artıq bir çox ölkələrdə peyvəndləmə işləri də gedir və beləliklə iqtisadi fəallıq artacaq, gediş-gəliş artacaq, hava nəqliyyatı və digər sahələr açılacaq və yanacağa daha da böyük tələbat olacaq. Yəni, kifayət qədər böyük ehtimal var ki, neftin qiyməti hər halda $50 aşağı olmayacaq. Bunu nəzərə alaraq bizdə profisit yarana bilər və siz indidən fikirləşin, bu profisit hansı istiqamətlərə yönələ bilər. Ola bilər ki, neft fondundan transferləri biz azalda bilərik, əgər vəsaitə ehtiyac olmayacaqsa. Və əgər tutaq ki, ərazilərin bərpası üçün nəzərdə tutulan vəsait ki, 2.2 milyard manatdır, kifayət etməsə, onda ola bilər ki, bu vəsaitdən, yəni əgər profisit yaranacaqsa, o istiqamətlərdə də istifadə etmək olar. Hər halda indi həyat bunu göstərəcək. İndi birinci rübün yekunlarına baxdıqda görəcəyik ki, hansı istiqamətdə iqtisadiyyat gedir və ümumiyyətlə dünyada hansı proseslər gedir. Sosial sahə ilə bağlı keçən il çox böyük işlər görülüb. Bu barədə artıq mən qeyd etdim. İndi əgər hansı əlavə olarsa əmək və əhalinin Sosial Müdafiəsi Naziri əlavə eləsi. Eyni zamanda şəhid ailələri üçün bu il biz daha böyük həcmdə evlərin verilməsini təmin etməliyik. Pütöylükdə 9000-dən çox şəhid ailəsi dövlət tərəfindən evlərlə və mənzillərlə təmin edilib. Keçən il 1500 şəhid ailəsi üçün evlər nəzərdə tutulmalı idi. Əmək və əhalinin Sosial Müdafiəsi Naziri mənə bu yaxınlarda məruzə edib ki, yanvarın 15-inə bu 1500 ailə evlərlə təmin ediləcək və bu il bu proqram davam etdirilməlidir. Vətən müharibəsində şəhid olmuş qəhrəman hərbçilərimizin doğmaları, yaxınları üçün evlər veriləcəkdir. Onu da bildirməliyəm ki, bundan sonra məcburi köçkünlər üçün evlər ancaq azad edilmiş torpaqlarda tikiləcək. Bəzi layihələr indi davam edir, bəzi layihələr başa çatmaq üzrədir. İndi Füzuli rayonunda
Xoradizdə və başqa bir kənddə evlər tikilibdir. Onlar əlbəttə ki, köçkünlərə veriləcək. Ancaq da bundan sonra Bakı şəhərində, Gəncə şəhərində, Sumqayıt, Mingəçevir şəhərində və hər hansı bir başqa yerdə köçkünlər üçün evlər tikilməməlidir. Ancaq köçkünlər üçün, yəni keçmiş köçkünlər üçün ancaq azad edilmiş torpaqlarda evlər tikiləcək və bunu da xüsusi proqram əsasında biz həyata keçirəcək. Bunu hər kəs bilməlidir və istərdim ki, bunu hər kəs bilsin. Bu, çox ədalətli yanaşmadır. Və bütünlükdə bu yaxınlarda mən müşavirə keçirərkən mənə məlumat verildi ki, keçmiş məcburi köçkünlərin 52% şəhərlərdə məskunlaşıb. Bu insanların böyük əksəriyyəti kənd yerlərindən didərgin salınıb, ancaq nədənsə məskunlaşma şəhərlərdə aparılıb. Və əlbəttə ki, bu insanları yenə də rayon yerlərinə qaytarmaq üçün xüsusi proqram olmalıdır. Mən artıq göstəriş verdim, bu yaxınlarda Prezident Administrasiyasına göstəriş verdim ki, köçkünlər arasında sorğular keçirilməlidir, onların niyyəti öyrənilməlidir. Həm evlərlə təmin olunmuş köçkünlər, həm də ki, bugünə qədər ağır vəziyyətdə, yataqxanalarda, yaxud da ki, uşaq bağçalarında yaşayan köçkünlər arasında sorğular keçirilməlidir ki, biz real vəziyyəti bilməliyik. Özümüz özümüzü aldatmamalıyıq. Real vəziyyəti bilməliyik və xahiş edirəm köçkünlərdən onlara sual veriləndə onlar da səmimi cavab versinlər. Öz dədə-baba torpaqlarına getmək fikirləri var, yoxsa yox. Bizə bildirsinlər, biz də bilək və buna görə öz bərpa işlərimizi həyata keçirməliyik. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar və buna nail olmaq üçün dövlət əlindən gələni əsirgəməyəcək. Ancaq eyni zamanda bizdə rəsmi məlumat olmalıdır. Ona görə bu sorğunun keçirilməsi, hesab edirəm ki, bir çox suallara cavab verəcək. İndi sorğuda hansı suallar olacaq, onu siz fikirləşin. Əlbəttə ki, ailənin deməli, tərkibi, ondan sonra harda işləyirlər, işdən razıdırmı, razı deyilmi, o ailələrin maddi vəziyyəti, maaşları, gəlirləri, onların indi sahibkar fəaliyyəti vardır, yoxdur. Onlar arasında işsizlər nə qədərdir? Bütün bu suallar verilməlidir və əsas sual onların deməli öz torpaqlarına qayıtma istəkləri ilə bağlı olacaqdır. Bu öz yerində ancaq bildirmək istəyirəm ki, məcburi köçkünlər üçün nəzərdə tutulmuş evlər şəhid ailələrinə veriləcək. Bu qərarı mən qəbul etdim və artıq göstəriş verdim ki, dövlət qaçqın komun balansında olan mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilsin. Kifayət qədər böyük bir deməli proqramdır. Ona görə həm növbədə dayanan, bu günə qədər, müharibəyə qədər növbədə dayanan şəhid ailələri yerləşdirilməlidir bu evlərdə. Eyni zamanda 2-ci Qarabağ müharibəsində şəhid olmuş qəhrəman hərbçilərimizin yaxınları bu evlərdə yerləşdirilməlidir. Bu ədalətli qərardır. Hesab edirəm ki, köçkünlər, keçmiş köçkünlər bunu düzgün anlayacaq. Mən hər şeyi həmişə necə var elə də demişəm. Mən bilirəm ki, onlar bu evləri gözləyirdilər, uzun illər gözləyirdilər. Amma indi torpaqlar azad oldu. Ona görə keçmiş köçkünləri Bakıda, Gəncədə, Sumqayıtda yerləşdirmək heç bir məntiqə sığmır və onlar üçün nəzərdə tutulmuş evləri şəhid ailələrinə vermək çox düzgün qərardır. Ona görə məruzə edin,
hansı işler nəzərdə tutulur. Mən artıq giriş sözümdə dediyim ki, şəhid ailələri üçün müavinət 300 manatdan 500 manata artıldı. Digər artımlar da var və bu haqda və görüləcək işlər haqqında məruzə edib. Möhtərəm cənab prezident, məruzə edirəm ki, 2020-ci ildə bütün sosial ödənişlər vaxtında və tam şəkildə həyata keçirilibdir. Sizin müvafiq sərəncamınızla 2020-ci ilin əvvəlində bütün pensiyalar ölkə üzrə 16,6% indeksasiya olunaraq artırıldı. Ümumilikdə 20-ci ildə pensiya ödənişləri 19-cu illə müqayisədə 20% artdı. Deməli, Azərbaycan Respublikası Prezidentinin təqaüdləri 25% artdı, sosial müavinətlər 15% artdı və ümumilikdə bu ödənişlər 2 milyondan çox vətəndaşımızı əhatə etdi. Aparılan islahatlar nəticəsində Azərbaycanda orta pensiyanın məbləği 13% artaraq 300 manata, yaşa görə pensiyanın orta məbləği isə yenə də 13% artaraq 330 manata çatmışdır və həm minimum, həm də orta pensiyanın alıcılıq qabiliyyəti indeksinə, PPP indeksinə görə Azərbaycan MDB məkanında öz liderliyini qorumuşdur. Ünvanlı sosial yardım mexanizmində əhatə dairəsi genişləndirildi və 2020-ci ildə 77 min ailənin 322 min üzvünə ünvanlı yardım deməli ödənilmişdir. Bu 19-cu illə müqayisədə 19 min nəfəri daha çoxdur və məbləğ olaraq da 15%-lik artımla orta aylıq ödənilən məbləğ 240 manata çatmışdır. Sizin tapşırıqlarınıza uyğun olaraq bütün sosial ödənişlərin həyata keçirilməsində avtomatlaşdırma, elektronlaşdırma tədbirləri görülür. Vətəndaş məmur təması minimuma endirilir və bunun nəticəsində 20-ci ildə artıq 95 min təyinat, həm müavinət təqaüd, həm də pensiyalar üzrə 95 min təyinat məhz elektron portal üzərindən hər hansı bir təmas olmadan həyata keçirilmişdir və eyni zamanda əsassız pensiya işlərinin, əsassız və saxta əlillik işlərinin və digər ödənişlərin araşdırılması nəticəsində il ərzində 125 milyon manat deməli qənaət əldə edilmişdir. Digər tərəfdən yığımların artması nəticəsində il ərzində 160 milyon manatlıq bir qənaət əldə edilmişdir və bu cəmi məbləğin 250 milyon manatı dövlət büdcəsinə ödənmişdir. 35 milyon manatı isə pensiya fondunun 21-ci il üçün ehtiyatına yönəldilmişdir. Ümumilikdə cənab prezident qeyd edim ki, son 2 il ərzində əhali ödənişlərin 1 milyard manat artmağına baxmayaraq, dövlət büdcəsindən transferin məbləği azalmış və ümumilikdə 570 milyon manat vəsait dövlət büdcəsinə qaytarılmışdır. Paralel olaraq, qeyd etdiyiniz kimi, 2-ci Qarabağ müharibəsi döyüşlərində şəhid olan və müharibədə iştirak edən, yaralanan deməli, əskərlərimizin ailələrinə dəstək verilməsi üçün də mexanizmlər hazırlanmışdır və sizin sərəncamınızla 31 dekabrda şəhid ailələrinin təqaüdü 500 manata, birinci qrup müharibə əlilərinin təqaüdü 400 manata, ikinci qrup müharibə əlilərinin təqaüdü 350 manata, üçüncü qrup isə 300 manata qədər artırılmışdır. Milli qəhrəmanlarımızın təqaüdləri 1800 manata çatdırılmışdır və sizin sərəncamınızla yeni bir təqaüd təsdiq edilmişdir. Vətən müharibəsi qəhrəmanına Azərbaycan Respublikası Prezidentinin təqaüdü, onun da məbləği 2000 manat olaraq müəyyən edilmişdir. Bu təqaüdlərin artırılması ümumilikdə 100 minədək insanı əhatə edir. Burada müxtəlif deməli, kiçik məbləğli müavinətlər və pensiya əlavələri birləşdirilərək vahid təqaüd məbləğində birləşdirilmiş və məbləğlər artırılmaqla bu rəqəmlər təsdiq edilmişdir. Əlavə olaraq, son bir ayda 2-ci Qarabağ müharibəsi döyüşlərində iştirak edən və ya şəhid olan vətəndaşlarımızın ailələri ilə bağlı işlər görülmüş 7000 şəxs əhatə olunmuşdur. 2300 deməli, şəxsə sosial ödənişlər təyin edilmişdir. 2000 şəhid ailəsi və müharibə iştirakçısının ailəsi özünü məşğulluq proqramlarına cəlb edilmişdir. 2700 nəfərə isə sosial psixoloji və reabilitasiya xidmətləri göstərilmişdir. Əlavə olaraq, mülki şəhidlərimizin deməli, sosial ödənişləri prioritet qaydada hamısı tam şəkildə təmin edilmişdir. Onlara sosial psixoloji reabilitasiya xidmətləri təqdim edilmişdir. Bu məqsədlə xüsusi işçi qrupu yaradılıbdır. İşçi qrupunda bütün adiyyatı dövlət qurumlarının üzvləri var və əlaqələndirilmiş iş nəticəsində sürətli şəkildə şəhid ailələrin, müharibədə yaralanan şəxslərin, müharibə iştirakçıların sosial təminatı, sosial ödənişləri, məşğulluq tədbirləri sürətli şəkildə aparılır.
Qeyd etdiyiniz kimi 1500 şəhid ailəsində müharibənin mənzillərin və evlərin verilməsinə dair planımız var idi cari il üçün. 1450 mənzil və fərdi ev artıq bu şəxslərə təqdim edilibdir və növbəti 10-15 gün ərzində də artıq 15 yanvara dək artıq 1500-ün hamısı, evin hamısı təqdim ediləcəkdir. Avtomobil təqdimatı proqramı da davam etdirilmişdir və il ərzində 400 müharibə əhlinə əlilliyi olan şəxsə avtomobillər təqdim edilmişdir. Əlavə olaraq məruzə edim ki, məşğulluq proqramlarımız da davamlı şəkildə icra edilmişdir və məşğulluq mərkəzləri tərəfindən 1000 nəfər vətəndaşımız işlə təmin edilibdir. 12.000 ailənin özünü məşğulluğa cəlb edilməsi təmin edilibdir. Özünü məşğulluq proqramı işdən sığorta fondu ilə yanaşı, BMT inkişaf proqramı, yerli banklarımız, Heydər Əliyev fondunun dəstəyi ilə icra olunubdur. 21-ci il üçün hədəfimiz əlbəttə ki, sizin tapşırıqlarınıza uyğun olaraq artırılmasıdır və 16.000 ailənin əhatə edilməsi planlaşdırılır. Haqqı ödənilən ictimai işlər proqramı icra olunur və 38.000 iş yerindən 98% işçilərə təchiz edilibdir və pandemiyanın fəsadlarının aradan qaldırılmasına daha həsr olunmuş tədbirlər planında yaradılmış 50.000 2 aylıq müvəqqəti iş yerləri də 75% bu dövr ərzində komplektləşdirilmişdir. Dövlət şirkətlərində yaradılan 26.000 ictimai iş yerinin də dost iş mərkəzinə ötürülməsinə dair tapşırığımız artıq icra olunur. Bu ildən bu şəxslər də ictimai iş yerləri də dost iş mərkəzi vasitəsilə təmin ediləcəkdir və bütün bu proqramların şəffaflığının, ictimai açıqlığının təmin edilməsi üçün müvafiq elektron portal da yaradılıbdır. Həm özünü məşğulluq proqramı üzrə, həm də ictimai iş yerləri üzrə aktiv olan və ya işə cəlb edilən bütün vətəndaşlar haqqında bütün məlumatlar ictimaiyyətə onlayn qaydada açıqlanır və istənilən məlumata hər kəsin daxil olmaq imkanları var. Cənab Prezident, sizin tapşırığınızla pandemiya dövründə həssas təbəqədən olan insanlarımıza dəstək tədbirləri də icra olundu və 600.000 işsiz və qeyri-formal işləyən şəxsə bu dəstək proqramı, deməli, bir dəfəlik ödəmə proqramı 190 manat məbləğində icra olundu və bu məqsədlər üçün 450 milyon manat vəsait deməli, sərf edildi. Sosial tərəfdaşlarımızın dəstəyi ilə 110.000 ailəyə, az təminatlı ailəyə 3 dəfə ərzaq yardımları təqdim edildi. 65 yaşdan yuxarı və tənha yaşayan şəxslər daimi sosial xidmətə götürüldü və müxtəlif deməli, sosial xidmət müəssisələrində həssas kateqoriyadan olan insanlarımıza dəstək tədbirləri təqdim edildi. Bu proqramlar da davamlı olaraq icra ediləcəkdir cari ildə də və həm sosial xidmət deməli, müəssisələrimizin, həm reabilitasiya mərkəzlərimizin şəbəkəsinin genişləndirilməsi ilə daha çox əhaliyə xidmət edilməsi təmin ediləcəkdir. Məşğulluq proqramlarımız isə sizin tapşırığınıza uyğun olaraq ilk növbədə prioritet əsasda həm işğaldan azad olunmuş ərazilərimiz, həm də onlarla təmas xəttində olan regionlarımızda üstün şəkildə təmin ediləcəkdir. Mən meşələrin qırılması ilə bağlı giriş sözümdə məlumat verdim və eyni zamanda söylədim ki, bu dəymiş ziyan hesablanmalıdır. İndi İstəyirəm ki, bütün Azərbaycan xalqı bilsin ki, 1988-ci ildə azad edilmiş ərazilərdə meşə fondu 228 min hektar təşkil edirdi. 2020-ci ildə isə cəmi 174 min hektar. Yəni, 54 min hektar meşə fondu məhv edilib. Qırılıb və bu növbəti erməni cinayətinin nümunəsidir. Ona görə bu məsələ çox ciddi təftiş edilməlidir. Həm dəymiş ziyan hesablanmalıdır qeyd etdiyim kimi, eyni zamanda bu meşə fondunun bərpası ilə əlaqədar aidiyyatı qurumlar, ilk növbədə Ekologiya Təbii Sərvətlər Nazirliyi, eyni zamanda Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi xüsusi proqram tərtib etməlidir ki, biz ermənilər tərəfindən dağıdılmış meşələri bərpa edək. Eyni zamanda azad edilmiş torpaqlarda dövlət təbiət qoruqları və yasaqlıqlar olub.
Bu məlumatı da mən Azərbaycan xalqına çatdırmaq istəyirəm. Laçın rayonunda Qaragöl Dövlət Təbiət Qoruğu 1987-ci ildə yaradılıb. 240 hektar sahəsi var idi. Tamamilə məhv edilib. Talan edilib və bütün ağaçlar qırılıb. Zəngilan rayonunda Bəsit Çay Dövlət Təbiət Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə yaradılıb. Bu unikal meşə sayılır. Avropada unikal meşə sayılır. Və unikal çinar ağaçları orada var idi. Və bu qoruq 107 hektarı əhatə edib. İndi isə cəmi 42 hektarı qalıb. Bu erməni vəhşiliyinin növbəti təzahürüdür. Bu, onu göstərir ki, onlar başa düşürdülər ki, bilirlər ki, onlar müvəqqəti olaraq bu torpaqlarda oturublar. Və bizim evlərimizi dağıdıblar, tarixi abidələrimizi dağıdıblar, məscidlərimizi dağıdıblar, meşələrimizi də dağıdıblar. Unikal çinar meşəsindən cəmi 42 hektar qalır. Orada mütləq bir qrup ezam edilməlidir, yerində bu təftiş edilməlidir və bu qoruq bərpa edilməlidir. Qubadlı Dövlət Təbiət Yasaqlığı 1969-cu ildə yaradılıb. 1988-ci ildə sahəsi 8500 hektar olub. 2020-ci ildə 6923 hektar. Yəni 1577 hektar dağıdılıb, talan edilib. Daşaltı Dövlət Təbiət Yasaqlığı 1981-ci ildə Heydər Əliyev tərəfindən yaradılmışdır. 1988-ci ildə 400 hektar sahəsi var idi, hal-hazırda 350 hektar, 50 hektar burada da dağıdılıb. Laçın Dövlət Təbiət Yasaqlığı 1961-ci ildə yaradılıb. 88-ci ildə 7500 hektar var idi. Hal-hazırda 4457 hektar qalıb. 3043 hektar ermənilər tərəfindən məhv edilib. Zəngilan rayonunda Arazboyu Dövlət Təbiət Yasaqlığı 1993-cü ildə yaradılıb. Sahəsi 1700 hektar idi. Hal-hazırda cəmi 135 hektar qalıb. Yəni 1565 hektar məhv edilib. Bu məlumat deməli Azersky Pekindən götürülüb, Azerkosmos tərəfindən mənə təqdim edilib. Ona görə bir də deyirəm ki, ora xüsusi qruplar izam edilməlidir. Yerində baxmalıdır və bu da sənədləşdirilməlidir. Bunun dəymiş ziyanı hesablanmalıdır və Ermənistanın növbəti ekoloji terroru kimi qeydiyyata alınmalıdır. Azad edilmiş torpaqlarda böyük əkin sahələri vardır. Mən göstəriş verdim Kənd Təsərrüfatı Nazirliyinə və Prezident Administrasiyasına ki, vaxt itirmədən keçən il və bu il müəyyən dərəcədə payızlıq əkini aparılsın. Düzdür, bunun üçün ilk növbədə minalardan biz o əraziləri təmizləməliydik və müəyyən dərəcədə artıq işlər görülüb. Həm bu məsələ ilə bağlı istərdim məlumat verilsin, həm ümumiyyətcə keçən il görülmüş işlər və bu il görüləcək işlər o cümlədən azad edilmiş torpaqlarda. Çünki əsas bizim hazırlıq işlərimiz yaz mövsümünə qədər aparılmalıdır. Kənd Təsərrüfatı Naziri məlumat verin. Möhtərəm cənab prezident, ölkədə ərzaq təhlükəsizliyinin təmin olunması məqsədi ilə müəyyən etdiyiniz vəzifələr uyğun bu ildə tədbirlər davam etdirilib. Rəhbərliyinizlə müzəffər Azərbaycan ordusunun işğaldan azad etdiyi torpaqlar, aqrar sektorun inkişafı üçün qarşımızda yeni vəzifələr qoymuş.
həmçinin yeni imkanlar yaratmışdır. Kənd təsərrüfatı üzrə müsbət inkişaf dinamikası 2020-ci ildə də davam etmişdir və bu sahə üzrə 2% artım özünü 1% bitkiçilikdə və heyvandarlıq üzrə 2,9% artımda göstərmişdir. Pandemiya dövründə aqrar sektorun fəaliyyəti mövcud çağırışlara uyğun qurulmuş və kənd təsərrüfatı məhsullarının fasiləsiz istehsalı təmin edilmişdir. 2020-ci ildə 1 milyon hektardan artıq sahədə taxıl əkini həyata keçirilib və işğaldan azad edilən ərazilər hesabına bu sahənin əkin balansının təqribən 10% artırılması növbəti illərdə nəzərdə tutulur. Ancaq ötən il havanın quraqlıq keçməsi taxılçılığa təsirsiz ötməmişdir. 100 min hektardan çox sahədə çıxış alınmamış, amma buna baxmayaraq taxıl üzrə məhsuldarlıq ölkə üzrə 31,2 sentner təşkil etmişdir. Qeyd etmək istəyərdim ki, suvarma problemi yaşanmayan əksər regionlarda bu məhsuldarlıq xeyli yüksəlmişdir və bir çox rayonlarda məhsuldarlıq 40 sentner üzərində olmuşdur və bir sıra özəl və pilot təsərrüfatlarda taxıl üzrə məhsuldarlıq hətta 60 sentnerə qədər çatmışdır. Digər bitkiçilik məhsulları istehsalında da artım dinamikası davam etmişdir. İlkin rəqəmlərə görə ilin müvafiq dövrü ilə müqayisədə, ötən ilin müvafiq dövrü ilə müqayisədə 2,5% daha çox tərəvəz, 4,2% daha çox meyvə və gili meyvə, 15% daha çox tütün, 2,1% daha çox kartof istehsal edilibdir. Əsas deməli, yüksək nəticə həmçinin pambıq sahəsində də əldə edilmişdir və pambıq 100 min hektar pambıq sahəsindən bu il 335 min tondan çox pambıq istehsal olunub və pambıq üzrə orta məhsuldarlıq əvvəlki illə müqayisədə 4 sentner artmış və bu illəri orta məhsuldarlıq 33,5 sentner təşkil etmişdir. Həmçinin tütün üzrə məhsuldarlıq 2019-cu illə müqayisədə 19,3 sentnerdən 22,1 sentnerə, şəkər çuğunduru üzrə məhsuldarlıq 328 sentnerdən 481 sentnerə, çəltik üzrə məhsuldarlıq 29,9 sentnerdən 32,8 sentnerə yüksəlibdir. Yüksək əlavə dəyər yaradan sahələrdən biri kimi intensiv bağçılığın inkişafı da öz müsbət nəticələrini göstərmişdir və 2020-ci ildə intensiv və superintensiv bağların faiz dərəcəsi 14% ümumi bağları təşkil etmişdir. Və bu illəri Cənab Prezident sizin tapşırığınıza uyğun olaraq intensiv üsulla fındıq, zeytun, nar və sitrus bağlarının salınmasına görə əlavə bir dəfəlik maliyyə dəstəyi göstəriləcəkdir. Həmçinin heyvandarlıq sahəsində də müsbət dinamika saxlanmışdır və ət istehsalında ilkin rəqəmlərə görə 3,1% artım, süd istehsalında isə 1,7% artım əldə edilmişdir. 2020-ci ilin yanvar ayından fermerlərə subsidiyaların ödənilməsi yeni qaydalara əsasən həyata keçirilmişdir və alternativsiz olaraq elektron kənd təsərrüfatı sistemi üzərindən həyata keçirilmişdir və bugünə qədər 546 mindən çox fermer elektron kənd təsərrüfatı sistemində qeydiyyatdan keçmişdir. Və fermerlərin kənd təsərrüfatı texnikasına olan tələbatını ödəmək məqsədi ilə Nazirliyin Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən 100-dən artıq özəl şirkət vasitəsilə 3000 fermerə 7260 kənd təsərrüfatı texnikasının satılması maliyyələşdirilmişdir. O cümlədən 8758 baş damazlıq heyvanın satışı maliyyələşdirilmişdir və 3400-dən artıq fermerə mikrokreditlər verilmişdir. Fermerlərin təbii fəlakətdən və digər risklərdən qorunması üçün artıq aqrar sığorta sistemi formalaşdırılmışdır və artıq ötən ilin noyabr ayında heyvandarlıq və bitkiçilik sahəsi üzrə sığorta məhsulu fermerlərə təqdim edilib. Su məsələləri komissiyasının koordinasiyası ilə fermerlərin suvarma suyuna olan tələbatını ödəmək məqsədi ilə tədbirlər davam etdirilir. Melorasiya və su təsərrüfatı ASC ilə birlikdə mövcud suyun ədalətli və vaxtında bölünməsi üçün 57 rayon üzrə
674 mindən çox su qrafiki tərtib edilib və Nazirlik tərəfindən dərc edilib. Və hal-hazırda payızlıq əkinlərin su tələbatının formalaşdırılması üzrə işlər davam etdirilir. İşğaldan azad edilmiş torpaqlarda kənd təsərrüfatının inkişaf etdirilməsi ilə bağlı verdiyiniz tapşırıqlara uyğun olaraq artıq işlərə başlanılıb və Nazirlik Azərkosmos ASC ilə birlikdə azad olunmuş ərazilərdə faktiki əkinaltı torpaqların və çoxillik əkmələrin peyk təsvirləri əsasında xəritələşməni aparıb və hazırda həmin torpaqlarda əkinlərin aparılması, o cümlədən çoxillik əkmələrə aqrotexniki qulluq tədbirləri göstərilməsi məqsədi ilə ilkin işlərə başlanılıb. Möhtərəm cənab prezident, bu illəri sizin aqrar sahədə həyata keçirdiyiniz islahatlardan bəhrələnərək Nazirlik əsas diqqətini və əsas fəaliyyətini yerlərdə fermerlərə məsləhət və informasiya xidmətinin gücləndirilməsinə, xidmətlərin daha satan edilməsinə, innovativ üsulların tətbiqinə və əlbəttə ki, ən ümdə vəzifələrdən biri də işğaldan azad edilən ərazilərdə əkinlərin bərpasına yönəldəcəkdir. Və sizə əmin edirik ki, bu sahədə qoyduğunuz vəzifələri layiqincə yerinə yetirməyə bütün səylərimizi göstərəcək. Azad edilmiş torpaqlarda kənd təsərrüfatının inkişafı sistemli xarakter almalıdır. Və bəri başdan hökumət, Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi prioritetlər seçməlidir. İlk növbədə ərzaq təhlükəsizliyinin təmin edilməsi üçün hansı məhsullar əkilməlidir? Azad edilmiş torpaqların çox böyük potensialı var. Həm bitkiçilik, həm heyvandarlıq sahəsində Kəlbəcər, Laçın rayonlarında çox böyük örüş sahələri, otlaq sahələri vardır. Və azad edilmiş torpaqlarda Sovet dövründə taxılçılıq, pambıqçılıq, üzümçülük, tütünçülük, baramaçılıq, bağçılıq, heyvandarlıq çox geniş vüsət almışdır. Və nəzərə alsaq ki, indi bizim yeni texnologiyalarımız var və pambıqda, məsəl üçün, keçən il biz rekord göstəriciyə nail olduq. Xüsusilə nəzərə alsaq ki, 4-5 il bundan əvvəl pambıqçılıqla dövlət ciddi məşğul olmağa başlayanda məhsuldarlıq hardasa hektardan 14-15 sentner idi. Biz yavaş-yavaş məhsuldarlığı 33-15 sentnerə çatdırdıq və deyə bilərəm ki, Sovet dövründə xüsusilə 70 və 80-ci illərin əvvəllərindəki pambıqçılığın inkişafı sürətlə gedirdi. 2-3 ildə cəmi 30 sentnerdən çox məhsul götürülmüşdür. Amma bu da son xətt deyil. Çünki mən pambıqçılıqla məşğul olan rayonların siyahısına baxdım və orada bir neçə rayonda məhsuldarlıq çox aşağıdır və əkin sahələrdə çox kiçikdir. Ona görə siz yenidən baxın, bəlkə, məsəl üçün, Samux rayonu, Cəlilabad rayonu, bəzi başqa rayonlarda ki, əkin sahələri heç 1000 hektarda deyil, bəlkə orada ümumiyyətcə pambıqçılıq inkişaf etməməlidir, məhsuldarlıq da çox aşağı səviyyədir, o torpaqları başqa kənd təsərrüfatı sahəsində biz çevirə bilərik. Azad edilmiş torpaqlara gəldikdə, burada planlı şəkildə bu işləri biz görməliyik. Birinci, ərzaq təhlükəsizliyi üçün, ikincisi, ixrac potensialımızın artırılması üçün və burada da ixrac potensialımızı biz şahələndirməliyik. Çünki bu yaxınlarda Rusiya tərəfindən pomidor ixracına qoyulan qadağa əlbəttə bizim üçün çox gözlənilməz olmuşdur. Xatırlayıram, bir neçə il bundan əvvəl Rusiya tərəfi bizə özü müraciət etmişdi, o vaxt ki, sanksiyalar tətbiq olunmuşdur. Özü müraciət etmişdi ki, Azərbaycan öz kənd təsərrüfatı ixracını Rusiyaya artırsın və məhz ondan sonra çox ciddi artım oldu. Və əgər 4-5 il bundan əvvəl pomidor ixracına biz baxsaq Rusiya və keçən il pomidor ixracına baxsaq, böyük fərq görərik. Əgər o qadağa qoyulmasaydı, düzdür, o qadağanın bir hissəsi artıq götürülüb, amma qoyulmasaydı, keçən il 200 min tona çatacaqdı bizim ixracımız. Ancaq 4-5 il bundan əvvəl, indi siz hökumətdə bu rəqəmləri bilir, daha aşağı idi.
Yəni nə demək istəyirəm ki, biz kənd təsərrüfatı ixracına yenidən baxmalıyıq. Həm yeni bazarlar axtarmalıyıq ki, belə xoşa gəlməz hallarla üzləşməyək. Həm kənd təsərrüfatı məhsullarının çeşidliyini artırmalıyıq. Və ənənəvi bazarlar olmaq şərti ilə yeni bazarlara biz çıxmalıyıq. Hesab edirəm ki, kənd təsərrüfatı xüsusilə azad edilmiş torpaqlarda bağçılıq sayəsində çox ciddi inkişaf edə bilər. Çünki meyvə məhsulları istənilən bazarda qəbul olunur və burada bizim ənənəvi bazarların iqlimini nəzərə alsaq, əlbəttə ki, bizim meyvəmizlə heç bir başqa meyvə rəqabət apara bilməz. Tərəvəzə gəldikdə indi istixanalar var, düzdür, indi burada iqlim şəraiti də var. Bizim tərəvəz təbii ki, daha keyfiyyətli və daha ucuzdur. Ancaq eyni zamanda ənənəvi bazarlarda bizim tərəvəzimizə yerli məhsul elə bir ki, rəqabət apara bilər. Amma bağçılıqda, meyvə istehsalında bizimlə heç kim rəqabət apara bilməz. Üzümçülüyün böyük potensialı var və Sovet vaxtında böyük üzüm bağları var. İndi mənə Azərkosmosdan məlumat verildi, cəmi qanunsuz yollarla 1200 hektar üzüm bağları var idi, o ki, orada məhsul götürülürdü. Amma böyük taxıl sahələri var. Haradasa 100 minə yaxın, ya 90 min hektar deməli, taxılçılıq üçün nəzərdə tutulurdu və bu bizim üçün böyük imkanlar yaradır. Siz də baxın, bu qədər bizə taxılçılıq üçün hektar lazımdır, yoxsa yox, bəlkə başqa sahələrə biz yönəldək. Amma onu da bildirməliyəm ki, Ermənistan üçün bu böyük itkidir. Çünki Ermənistanda, ümumiyyətcə, taxıl altında haradasa 200 min hektar var idi, yəni azad edilmiş torpaqlarla bir yerdə. Və Ermənistanda haradasa 100 min və işğal edilmiş o vaxt torpaqlarda da haradasa 90 min. İndi onlar bundan məhrum olublar. Və əlbəttə ki, bunların böyük problemləri yaranacaq, bizimsə böyük üstünlüyümüz yaranacaq. Ona görə bu faktorları nəzərə alın və əlbəttə ki, azad edilmiş torpaqlara qayıdacaq insanlar üçün də biz indi tövsiyələr hazırlamalıyıq. Məsləhətlər verilməliyik, orada subsidiyalaşma ümumi sistemə əlbəttə ki, inteqrasiya olunacaqdır. Ancaq dövlət hələ ki, indi vətəndaşlar ora qayıtmayıb, öz tərəfindən bütün bu işləri görür və görməlidir. O cümlədən payızlıq əkin və yaz mövsümünə biz hazırlaşmalıyıq. Bizim kifayət qədər imkanımız var ki, bu ilin mövsümündə azad edilmiş torpaqlardan bol məhsul götürək. Azad edilmiş torpaqlarda eyni zamanda böyük enerji potensialı var və bəri başdan demək istəyirəm ki, mən azad edilmiş əraziləri yaşıl enerji zonası kimi görmək istərdim. Kifayət qədər imkanlar var. Birincisi, Xudafərin və Qız Qalası hidroqovşaqlarda qurulacaq su elektrik stansiyaları böyük enerji potensiala malikdir. Bu stansiyalar işə düşəndən sonra bizə düşən enerji gücləri ardası 100 megavattdan çox olacaqdır. Eyni zamanda Kəlbəcər və Laçın rayonlarında su elektrik stansiyalarının yaradılması məsələsi gündəlikdədir. Mənfur düşmən bu torpaqlardan çıxanda bütün su elektrik stansiyalarımızı da məhv edib. 13 su elektrik stansiyasını ermənilər dağıdıblar, məhv ediblər. Görün, evləri yandırıblar, meşələri yandırıblar, qırıblar, su elektrik stansiyaları yandırıblar, vəhşi kimi özlərini aparıblar. Eybi yoxdur. Biz özümüz o stansiyaları yenidən quracaq. Ona görə ərazilərin bərpası proqramında bu məsələ üçün vəsait ayrılmalıdır. Yerində mütəxəssislər baxmalıdırlar, təkliflər verməlidirlər. Əlbəttə ki, ardıcıllıq müəyyən edilməlidir. Nə vaxt bu stansiyalar işə düşməlidir, çünki hələ ki, orada əhali yoxdur ki, bu stansiyaların işə düşməsi orada əhalinin
qaytarılması və iqtisadi sənaye fəaliyyətinin bərpası ilə uzlaşmalıdır. Amma indidən bu işlər mütləq görülməlidir və yaşıl enerji zonası kimi bütün bu bölgə dünya üçün bir nümunə olacaq. Biz dünyaya göstərəcək ki, nəinki biz bu əraziləri bərpa etdik, mən buna şübhə etmirəm və dünyanın ən gözəl məkanlarından birinə çevirdik. Eyni zamanda ən müasir texnologiyalar tətbiq edilməlidir, ən iqtisadi cəhətdən sərfəli texnologiyalar, elektrik enerjisinə qənaət edən texnologiyalar və yaşıl enerji, su, külək, günəş. Və nəzərə alsaq ki, bərpa olunan enerji növlərinə çox böyük maraq var və keçən il müzakirə olunan layihələr artıq reallaşıb, 240 MW gücündə külək elektrik stansiyasının tikintisinə start verilir. Xarici investor öz pulu ilə bu stansiyanı tikəcək və digər layihə 200 MW gücündə nəzərdə tutulur, deməli, günəş elektrik stansiyası. Bunları nəzərə alaraq biz xarici investorları azad edilmiş torpaqlara cəlb etməliyik. Çünki bugün bu sahədə investisiya qoymaq istəyən böyük transmilli şirkətlərin sayı kifayət qədər çoxdur. Bəlkə ona yaxın şirkət maraq göstərir. Və onlar üçün əsas istiqamət azad edilmiş torpaqlar olmalıdır. Və biz öz enerji potensialımızı gücləndiririk. İndi 300 MW-dan gücü çox olan Qobu elektrik stansiyası da inşa edilir və bu bizim enerji potensialımızı gücləndirəcək və azad edilmiş torpaqlarda ən müasir standartlara cavab verən enerji sistemi yaradılmalıdır. Artıq Şuşa şəhərinə iki xətt çəkilir, bu göstəriş verilib. Biri Azenerji, digəri Azər İşıq tərəfindən. Bunu əlbəttə operativ qaydada biz etməliyik ki, çünki hal-hazırda Şuşada ancaq generatorlar işləyir. Amma bütün azad edilmiş torpaqlarda bizim enerji sistemimizə inteqrasiya edilmiş, bir-biri ilə bağlı olan enerji sistemi yaradılmalıdır. Bu sahədə həm görülmüş işlər haqqında və planlar haqqında məlumat vermək üçün söz verilir Energetika Nazirinə. Təşəkkür edirəm, cənab prezident. 44 günlük vətən müharibəsində sizin, möhtərəm cənab prezident, rəhbərliyinizlə qazanılan tarixi qələbədən sonra digər sahələrdə olduğu kimi energetika sahəsinin qarşısında da mühüm vəzifələr müəyyən etmişsiniz. Və bu vəzifələrin ən başçası azad edilmiş torpaqlarımızda enerji infrastrukturunun qurulması və regionun enerji potensialından mümkün qədər səmərəli istifadədir. Bu vəzifələrin icrası üçün ilk növbədə enerji infrastrukturuna dəymiş ziyan qiymətləndirilir. Artıq Azərişıq Səhmdar Cəmiyyəti tərəfindən ətraf rayonlarda zədələnmiş energetika obyektləri bərpa edilmiş, Füzuli rayonunda Cəbrayıl şəhərində və Hadrut qəsəbəsində həyatı vacib obyektlər Cəbrayıl rayonunda sərhəd zastavaları elektrik enerjisi ilə təmin olunmuşdur. Bununla yanaşı, paylayıcı elektrik şəbəkələrinin yaradılması ilə bağlı tədbirlər davam etdirilir. Azərenerji Səhmdar Cəmiyyətinin tədbirlər planına əsasən, may ayına dək Füzuli rayonundakı Şübəli yarımstansiyası yenidən qurulacaq. Bu məqsədlə yüksək gərginlikli əlavə xətt çəkilir artıq, yarımstansiyanın gücü qaldırılmaqdadır. Şuşa şəhərinə, cənab prezident, siz qeyd etdiyiniz kimi 75 kilometr məsafədə 110 kilovoltluq iki dövrəli elektrik verilişi xəttinin tikintisi həyata keçirilir. Növbəti mərhələdə isə Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın, Şuşa, Ağdam və Kəlbəcər rayonlarında cəmi 308 kilometr elektrik verilişi xəttinin və yeni yarımstansiyaların tikilməsi ilə 110 kilovoltluq şəbəkə yaradılacaq. Bu ərazilərin təbii qazla təminatı ilə bağlı hazırlanmış proqramda SOCAR tərəfindən müxtəlif diametrlərdə 416 kilometr magistral qaz xəttinin çəkilməsi də təklif olunur.
Cənab Prezident, sizin tapşırığınıza əsasən Qarabağ regionunda ən qabaqcıl beynəlxalq təcrübə nəzərə alınmaqla bərpa olunan enerji mənbələrindən istifadə, enerji səmərəliliyi, ekoloji təmiz texnologiyalar, o cümlədən nəqliyyat vasitələrinin tətbiqi və digər məsələləri əhatə edəcək yaşıl zona və yaxud yaşıl məkan konsepsiyasının hazırlanmasına başlanılıb. Bu istiqamətdə beynəlxalq bərpa olunan enerji agentliyi ilə müzakirələr aparılmaqdadır. İlkin qiymətləndirmələrə görə bu ərazilərdə 4000 megavatdan çox günəş, 500 megavata dək külək enerjisi potensialı vardır. Kiçik su elektrik stansiyalarının inventarlaşdırılması işinə başlanılıb. İlkin məlumatlara görə bu stansiyaların sayı 30-a yaxındır, lakin əksəriyyəti yararsız hala salınıb, 3 stansiyada artıq bərpa işlərinə başlanılıb. Yaşıl enerji layihələrinə xarici investorların cəlb edilməsi üzərində iş aparılır. Cəbrayıl rayonu ərazisindəki, cənab prezident siz qeyd etdiyiniz kimi, Xudafərin və Qız Qalası su elektrik stansiyalarının tikintisi başa çatdırılması da eyni zamanda bu ərazilərin enerji təminatına öz töhfəsini verəcək. Energetika sahəsinin ötən ildəki fəaliyyəti ilə bağlı da qısa məlumat vermək istərdim. Cənab prezident, giriş çıxışınızda qeyd etdiyiniz kimi OPEC Plus məhdudiyyətləri çərçivəsində neft hasilatımız 8,2% azalmışdır keçən. Amma eyni zamanda qaz hasilatı artmışdır və xüsusilə də qaz ixracı 16,9% artaraq 13,8 milyard kubmetr təşkil etmişdir. Və bu artımın əsas səbəbi də Cənub qaz dəhlizi olmuşdur. Siz qeyd etdiyiniz kimi 31 dekabr 2020-ci il tarixindən ilk dəfə TAP vasitəsilə kommersiya qazının Avropaya nəqlinə başlandı. Bu bir daha göstərdi ki, sizin, möhtərəm cənab prezident, irəli sürdüyünüz bütün təşəbbüslər əzmlə reallığa çevrilir. Hazırda, yəni bugün üçün, İtaliyaya gündəlik 10,5 milyon kubmetr, Yunanistana 2 milyon kubmetr, Balqaristana isə 1 milyon kubmetr qaz ixrac edilməkdədir. Hesabat dövründə elektrik enerjisinin ixracı 1,15 milyard kilovat saat olmuşdur. Elektrik enerjisi generasiya güclərinin yaradılması və bərpası sahəsində də iş davam etmişdir. Belə ki, müvafiq proqramlar çərçivəsində ümumilikdə 1300 megavat güc bərpa edilib, 385 megavatlıq qovu elektrik stansiyasının və yarım stansiyasının tikintisi davam etdirilir. Yeni SCADA sistemi də qurulmaqdadır. Xarici investisiyaların cəlbi ilə istehsal gücü 550 megavata qədər olan yeni istilik elektrik stansiyasının tikintisi üzrə müvafiq işlər görülür. Qanunvericilik bazasının təkmilləşdirilməsi çərçivəsində 4 yeni qanun layihəsi hazırlanıb. Energetika sektorunun uzun müddətli inkişaf strategiyasının layihəsi üzərində iş aparılır. Elektrik enerjisinin qoyuluş gücündə bərpa olunan enerjinin payının 30%-ə çatdırılması ilə bağlı, cənab prezident, sizin irəli sürdüyünüz vəzifənin icrası məqsədi ilə və yaxud qeyd etdiyiniz kimi Saudi Ərəbistan Aqva Power şirkəti ilə 240 megavat külək elektrik stansiyasının tikintisi üzrə müqavilələr artıq imzalanmışdır. Xarici sərmayə əsaslanan bu layihə ildə 200 milyon kubmetr qaza qənaət olunmasını təmin edəcək. Növbəti layihə Günəş layihəsi Birləşmiş Ərəb Əmirliklərinin Mazdar şirkəti ilə bu ilin mart ayının birinə dək yekunlaşdırılmalıdır və bu istiqamətdə də işlər aparılır. Diqqətinizə görə təşəkkür edirəm. Bizim 2021-ci ildə işlərimiz çoxdur. Həm ənənəvi işlər, hansılar ki, dövlət investisiya proqramında təsbit olunub, eyni zamanda azad edilmiş ərazilərdə görüləcək işlər. Əsasən bu haqda mən sözümü demək istərdim. Çünki ənənəvi bizim infrastruktur layihələrimiz demək olar ki, başa çatmaq üzrədir. Yəni, qazlaşma səviyyəsi azad edilmiş torpaqları əgər istisna etsək, 96%-a çatıbdır. Elektrik enerjisi ilə heç bir problem yoxdur. Əksinə, Davos forumunun mən hesabatını
Azərbaycan xalqının diqqətinə çatdırdım. Biz burada ikinci yerdəyik. Avtomobil yollarının böyük hissəsi artıq inşa edilib, qalan layihələr də plan üzrə gedir. Dəmir yolları xətləri və digər infrastruktur layihələr, o cümlədən su varma ilə bağlı plan üzrə gedir və demək olar ki, başa çatmaq üzrədir. Ona görə bizim əsas diqqətimiz azad edilmiş torpaqlara olmalıdır və bu sahədə ilkin infrastruktur layihələrinin icrası artıq başlamışdır. Birinci layihə Şuşa şəhərinə yol layihəsidir. Çünki Şuşa şəhərinə ənənəvi yollar hal-hazırda bizim üçün o qədər də məqbul deyil. Düzdür, bu yollardan biz istifadə edirik. Ancaq bu yollardan biz Rusiyanın sülh məramlı qüvvələrinin müşahidi ilə istifadə edirik. Həm Laçın koridorundan, həm Qırmızı Bazar ərazisindən. Gələcəkdə əlbəttə ki, bu yollardan da biz sərbəst şəkildə istifadə edəcəyik. O cümlədən Ağdam-Xankəndi-Şuşa yolundan da istifadə edəcəyik. Noyabrın 10-da imzalanmış bəyanatda göstərilir ki, bütün kommunikasiyalar açılacaq və beləliklə müəyyən müddətdən sonra bu yollardan getmək də problemli olmayacaq. Ancaq bugün bizim üçün Şuşa şəhərinə çatmaq üçün yeni yol çəkilişi mütləq lazımdır və bu sahədə biz artıq işlərə start vermişik. Çox çətin layihədir, relifi də çox çətindir və xüsusiliyindir, hava şəraiti də imkan vermir. Ancaq Əhmədbəyli, Alxanlı, Füzuli, Şuşa yolu inşa edilir və hesab edirəm ki, nəzərdə tutulmuş qrafikdən daha tez bir zamanda inşa ediləcəkdir. Digər vacib layihə ki, artıq bu layihəyə də start verilib, bu Toğanalı, deməli, Kəlbəcər yoludur. Bu da çox çətin relifdən keçən bir yoldur. Bəzi yerlərdə yüksəklik 3500 metrdir. Ona görə bu yoldan qış aylarında istifadə etmək çox çətindir. Ona görə tunellərin tikintisi nəzərdə tutulur, müvafiq göstərişlər verilib və bu layihədə indi icra edilir. Eyni zamanda göstəriş verilib ki, Xoradizdən Zəngilana qədər və oradan Qubadlıya və oradan Laçın rayonuna qədər yol çəkilsin və hazırlıq işləri gedir. Və onu da əlavə etməliyəm ki, Toğanalıdan Kəlbəcərə çəkiləcək yol o Laçın rayonuna da davam etdiriləcək. Və beləliklə biz iki tərəfdən, həm şimaldan, həm cənubdan Laçın və Kəlbəcər rayonlarına yol nəqliyyat infrastrukturu yaradacağıq. Eyni zamanda mənim göstərişimlə Laçın və Kəlbəcər rayonlarının ərazisində müasir beynəlxalq hava limanının tikintisi üçün yer axtarılır. Düzdür, orada relyef çox çətindir və demək olar ki, ərazilərin mütləq əksəriyyəti dağlıq ərazilərdir. Orada bir düz yer tapmaq çətindir, amma indi araşdırmalar gedir. Ümid edirəm ki, yaxın gələcəkdə mənə məlumat veriləcək. Ya Laçın, ya Kəlbəcər rayonunda yeni beynəlxalq havalimanı tikiləcək. Füzuli şəhərində isə beynəlxalq havalimanının tikintisinə artıq az vaxt qalıb, göstəriş verilib. Bu il yaxın, deməli, gələcəkdə artıq inşaat başlanacaq və bu il Füzuli şəhərində, yaxud da ki, şəhərdən indi əsər xəlamət qalmayıb, amma o ərazidə beynəlxalq aeroport fəaliyyətə başlayacaq. Bu, həm Qarabağ bölgəsinin inkişafı üçün lazımdır, çünki bütün növ təyyarələr oturacaq, yenə biləcək həm Füzulidə, həm Kəlbəcər-Laçın zonasında. Eyni zamanda Şuşaya gəlmək istəyən xarici qonaqlar rahat Füzuliyə enib, oradan avtomobillə Şuşaya gedəcəklər. Və aeroportun tikintisi ilə paralel olaraq artıq Füzuli şəhərindən beynəlxalq uçuşların təşkili ilə bağlı ilkin araşdırmalar
aparılmalıdır. Və beynəlxalq aeroport beynəlxalq uçuşlar təşkil etməlidir. İlk növbədə bizim AB şirkətimiz Azal bu məsələ ilə bağlı ciddi işləsin ki, aeroport açılandan sonra dərhal bizim qonşu ölkələrimizin bəziləri ilə hava nəqliyyatı təmin edilsin. Və hesab edirəm ki, iki beynəlxalq aeroport Qarabağ zonasını bərpa etmək üçün, yüklərin daşınması üçün bizə köməklik göstərəcək, turizmin inkişafı üçün köməklik göstərəcək və insanların orada qaydandan sonra rahatlığı üçün də bunun böyük əhəmiyyəti olacaqdır. Elektrik enerjisi ilə bağlı planlar təsdiq olunub, bir də demək istəyirəm, indi nazir də məlumat verib, həm ənənəvi, həm bərpa olunan enerji növləri orada geniş fürsət alacaq və enerji sistemi tam bizim ümumi enerji sistemimizə inteqrasiya ediləcəkdir. Dəmir yolları ilə bağlı göstəriş verildi, hazırlıq işləri gedir. Xoradis, Füzuli və ondan sonra Füzuli-Şuşa dəmir yolunun tikintisi də nəzərdə tutulur. İndi bunun icra deməli cədvəli gərək təsdiq edilsin. İndi Şuşaya vətəndaşlar qaydandan sonra əlbəttə ki bu yol istismara veriləcəkdir. O hər halda indi layihələndirmə işləri gedir. Maliyyə vəsaiti də ayrılmalıdır və Şuşaya gediş-gəlişi təmin etmək üçün, rahatlıq üçün mütləq dəmir yolu da çəkilməlidir. Və bu il bu layihə start veriləcəkdir. Eyni zamanda Xoradis, Ağbənd dəmir yolu Zəngilan rayonunda, yəni Ermənistan sərhədinə yaxın olan qəsəbədir. Bu yolda yenidən tikiləcək. Çünki mənfur düşmən bu yolu dağıdıb və tamamilə sıradan çıxarıb. Ona görə Naxçıvan dəhlizini açmaq üçün bu yol xüsusi əhəmiyyət daşıyır. Və hal-hazırda Naxçıvan dəhlizinin açılması üçün konkret işlər gedir. Mən yəni, hadisələri qabaqlamaq istəmirəm. Amma bu koridorun, bu dəhlizin açılması noyabrın 10-da imzalanmış bəyanatda öz əksini tapıbdır. Ona görə bu mütləq açılacaqdır və bölgəyə yeni bir imkanlar gətirəcək. Bu yoldan həm Azərbaycan, həm Türkiyə, həm Rusiya, həm Ermənistan, həm İran istifadə edəcəklər və bu yol gələcəkdə çox tərəfli əməkdaşlıq üçün xüsusi əhəmiyyətə malikdir. Və biz öz ərazimizdə Xoradis-Ağbənd dəmir yolunun tikintisinə başlayacaq və bununla paralel olaraq Naxçıvan Muxtar Respublikasında dəmir yolunun bərpası və reabilitasiyası müasirləşdirilməsi istiqamətində də işlər aparılacaq. Nəzərə alsaq ki, Ermənistan dəmir yolları Rusiya dəmir yollarının mülkiyyətindədir. Bizim tərəf müqabilimiz əlbəttə ki Rusiyadır. Çünki Ermənistan dövlətinin Meqri dəmir yol layihəsində heç bir aidiyyəti yoxdur. Və biz Rusiya ilə bu məsələni müzakirə edirik. Çünki Rusiya dəmir yolları Ermənistan dəmir yollarının sahibidir. Və ilkin müzakirələr müsbətdir. Hələlik bu qədər. Gələcək hadisələr haqqında məlumat veriləcək. Azad edilmiş torpaqlarda kənd təsərrüfatının məhsuldarlığının artırılması üçün suvarma işləri sürətlə getməlidir. Bu barədə artıq danışıldı. Ən müasir suvarma sistemləri təşkil edilməlidir. Nəzərə alsaq ki, su mənbələri də kifayət qədər çoxdur. Enerji təchizatı ilə bağlı artıq burada məruzə edildi, bütün göstərişlər verildi və yaşıl enerji zonası kimi Qarabağ bölgəsi dünya üçün bir nümunə olacaq. Sərhədlərin qurulması işində təhirə salınmaz işlər aparılmalıdır. Çünki 100 kilometrlərlə bizim Ermənistanla sərhədimiz yaranıb, yəni artıq bu sərhəd bizim nəzarətimizə keçib və orada bütün sərhəd infrastrukturu
təşkil edilməlidir. Müvafiq göstərişlər dövlət sərhəd xidmətinə verilibdir. Hal-hazırda dövlət sərhəd xidməti Zəngilan Qubadlı sərhədin deməli mühafizəsi ilə məşğuldur. Kəlbəcər-Laçın istiqamətində Müdafiə Nazirliyi qoşunları xidmət göstərirlər. İndi bu gələcəkdə bu məsələyə də baxılacaq. Hər halda sərhədi mühafizəsi xüsusi əhəmiyyət daşıyır. Çünki Ermənistanda revanşist qüvvələr var və onların bəyanatlarını biz diqqətsiz qoya bilmərik. Amma hər kəs bilməlidir ki, əgər bizim sərhədimiz pozularsa, bu sərhədi pozulan cəzalandırılacaq və çox baha başa gələcək bu qüvvələrə belə təhribatlar. Eyni zamanda Azərbaycan İran İslam Respublikası ilə öz sərhədini tamamilə bərpa edib, yeni 132 kilometr uzunluğu olan sərhəd yaranıb. Mən Xudafərin körpüsünə gedərkən bildirmişdim ki, bu sərhəd dostluq sərhədidir. Həqiqətən belədir, amma sərhəd sərhəddir və sərhəd infrastrukturu mütləq yaradılmalıdır. Və bu məsələlər üçün də vəsait ayrılmalıdır. Şəhər salma qaydalarının tətbiq edilməsi ilə bağlı artıq bütün göstərişlər verildi. Azad edilmiş ərazilərdə bundan sonra da xarici nümayəndələri biz dəvət etməliyik. Jurnalistləri, diplomatik korpus nümayəndələrini, Azərbaycana səfər edən nümayəndə heyətlərini, məsəl üçün, bu yaxınlarda bu ay ISESCO-nun nümayəndə heyətinin səfəri gözlənilir və yaxşı olardı ki, nümayəndə heyətinin bəzi üzvləri azad edilmiş ərazilərə getsinlər, ermənilərin, Ermənistan rəhbərliyinin dağıtdığı məscidlərə də baş çəksinlər, o məscidlərin qalıqlarına da baxsınlar və bütün dünya müsəlmanlarına bu barədə daha dolğun məlumat versinlər, nəinki dünya müsəlmanlarına, bütün dünyaya ki, bizim tarixi dini abidələrimiz düşmən tərəfindən necə dağıdılıb. Və bərpa işləri getdikcə, əlbəttə ki, Qarabağ bölgəsinin çox zəngin turizm potensialı vardır. Ona görə indidən turizm marşrutları işlənib hazırlanmalıdır ki, artıq həyat bu bölgəyə qayıdandan sonra vaxt itirmədən turizm sektoru da inkişaf etsin. İndidən beynəlxalq turizm sərgilərində, indi pandemiyadan sonra bu sərgilər bərpa ediləcək, Qarabağ bölgəsinin turizm potensialı göstərilməlidir. Turizm marşrutları göstərilməlidir, tarixi abidələr göstərilməlidir ki, biz bu bölgəni doğrudan da dünya üçün də çox cəlb edici bölgə kimi təqdim edək. Nəzərə alsaq ki, Qarabağ bölgəsinin çox zəngin, füsunkar təbiəti var, təkrar olunmaz təbiəti var və tarixi abidələri var. Əminəm ki, Azərbaycanın əsas turizm zonasının birinə çevriləcək. Bir sözlə, bizim planlarımız böyükdür və indi müharibə cəmi 2 ay yoxdur ki, başa çatıb, amma görün nə qədər böyük işlər görülüb. İndi bərpa işləri artıq başlanıb və bu onu göstərir ki, bizim sözümüzlə əməlimiz arasında bu dəfədə heç bir fərq yoxdur. Biz demişdik ki, torpaqlar işğaldan azad olunandan sonra biz bu torpaqları tezliklə bərpa edəcək. Mən demişdim bu yaxınlarda ki, biz Qarabağ bölgəsində cənnət yaradacaq və sözümdə dururam. Və bizim hamımızdan asılıdır ki, bu sözlər yerinə yetirilsin. Ona görə 2021-ci il bu baxımdan çox əlamətdar olmalıdır. Məhz 2021-ci ildə Azərbaycan xalqı və bütün dünya görəcək ki, bizim niyyətimiz həyatda öz əksini tapır və bizim planlarımız həyatda gerçəkləşir. İl başlayır. Bizim hamımıza uğurlar, Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Keçmiş köçkünlərə tezliklə
öz doğma torpaqlarına qayıtmağı arzuluyuram. Hər halda Azərbaycan dövləti əlindən gələni edəcək ki, bu gün daha da yaxınlaşsın və vahid Azərbaycan dövləti bundan sonra uğurla, inamla inkişaf edəcəkdir. Sağ olun.